Xoş gördük əziz tamaşaçılar, necəsiz? Məncə xoş gördük, elə bilim bizə soruşursunuz. Xoş gördük, xoş gördük qızlar. Yaxşıyıq. Bu dəfə istədim birinci tamaşaçılara müraciət edeyim. Çünki adətən tamaşaçılara daha sonra müraciətə keçirəm. Birinci qızlar, təriflər, gözəl sözlər. Amma bu günləri bu mövzunun son efiridir deyə. Və düşündüm ki, son efirdə bunu etməliyəm artıq. Tamaşaçılardan soruşmaması necədir? Məncə yaxşıqlar necədir? Amma bizim sadiq tamaşaçılarımız ola bilər ki, elə bizim qədər biraz belə üzüləcəklər bugün keyfirə. Çünki mövzumun sonundayıq və sonuncu proqramımızı, verilişimizi sizə təqdim edirik əziz tamaşaçılar. Onu da qeyd edək ki, bu mövzum doğrudan da hamımız üçün fərqli şəkildə yadda qalan oldu. İstəyirəm birinci mən deyim, çünki mənim üçün çox özəl və çox fərqli oldu. Mən dekabr ayından etibarən diktabana qoşuldum və mənim üçün həm böyük şərəf oldu bu komandayla çalışmaq, həm də eyni zamanda qızlar sizlə bu qədər yaxın olmaq, dostlaşmaq, həm də çiyin-çiyinə çalışmaq həqiqətən də şərəf verdi. Çox sağ olun. Mən söyləyim ki, həm yaşca bizdən kiçik, həm də evin son beşiyi. Ən şirinimiz, ən ərköyünümüz deməzdim. Çünki səndə heç ərköyünlüyü yoxdur. Çox kübar, çox incə, çox diqqətçil. Və mən də öz növbəmdə birinci Nurlar Şredimə istəyərdim ki, mən illərlə səni tanıyırdım, biz bu sahədə olduğumuzlar. Amma nə yaxşı ki, ictimai televiziya və məsli kitaban bu şəraiti yaratdı ki, mən səni yaxından tanıdım. Və artıq istəyirəm ki, sən mənim dostumsan. Sən də onu elə qəbul etsən, nə xoş mənə olar. Bizim dostumuzun. Kübar gözəl xanım, səninlə bir mövzumu bir yerdə keçirtmək çox fərqli idi. Zəhmətkeş, çalışqan, yəni heç bir şeyə baxmayaraq, hava şəraitinə, küləyə, yağışa, yəni hər zaman öz işinə çox diqqətlə yanaşan. Yəni bu qədər şeyi necə çatdırırsa mən onu anlaya bilmirəm, amma mən sənə bütün işlərində, bütün yaradıcılığında böyük və çox böyük uğurlar arzu edirəm. Hansı arzularım varsa onların arxasınca get, necə ki gedirsən. Həmişə günahını parlasın. Çox sağ ol. Elə istəyədim, mənim adgürümdür, adgürümdür. Amma o qədər gözəl sözlər dedin ki, gözlərim artıq yaşarmağa başlayırdı. Çox sağ olun qızlar. Yəni, hər ikiniz, hər üçümüz, hər dördümüz mənə də gəlir ki, diktaban verilişinin bu mövsümdə ən gözəl bir, ən yüksək səviyyəsini, ən gözəlliyini göstərdik biz. Nəyə görə deyirəm mən bunu? Çünki biz o qədər bir-birimizi tamamladıq ki. Və biz nəinki efirin kamera qarşısında, efirdən kənarda da biz o qədər gözəl münasibətlər qurduq ki. Və bunun sayəsində bu bir illik efir, yəni bir mövsüm o qədər tez gəldi keçdi ki. Və mən heç vaxt, mən şəxsən öz adıma deyirəm, heç vaxt yorulmadan, heç vaxt yenə efir var, gedim, yaxşı gedim, heç bunları demədən, o qədər pozitiv əhval ruhiyyənin hər gün gəldim ki, sizin sayənizdə. Çox sağ olun. Sizin, təbii ki, İlaşqanın sayəsində, bütün yaradıcı heyətin sayəsində çox sağ olun ki, bu abhavanı, bu gözəlliyi yaratdınız. Çox sağ olun ki, həyatda təşəkkür demək, o qədər gözəldir. Çox, çox insan belə içi rahatlayır, düzdür. Hə, çox ləzzət edir. Həm də İlahi düzdür, bugün bizimlə yoxdur, amma bilirik ki, onun qəlbi, ürəyi həmişə bizimlədir, biz onu həmişə hiss edirik. Nə yaxşı ki, onu da illərdən sən söylədiyim kimi tanıyırdım və s. O ilə çox rahat idi, amma Aysel də mən özüm üçün bu veriliş vasitəsini kəşf elədim. İlaşqadan da mən istəyirdim, belə sonda bildirim. Çünki mənə bu verilişdən təklif gələndə birinci sualım oldu ki, İlaşq efirdə olacaq. Birinci dedilər ki, ola bilər olmasın, ola bilər olsun. Yəni, o dəqiqə sənə də belə arxain etmirlər də, yəqin ki, düşünürlər ki, ola bilər olar, ola bilər olmasın. Və bu məni çox belə narahat edirdi və birdən zəng gəldi ki, İlaşq efirdə olacaq, bu məni çox sevindirdi. Çünki İlaşqanı çox uzun illərdə tanıyıram, bəlkə 30 ilə yaxındır ki, artıq onu tanıyıram. Radio fəaliyyətimdən, ilk günlərindən belə artıq onu tanımışdım və bu məni hədsiz dərəcədə sevindirdi və sizə söyləyim ki, məhz İlk efirlərə başlamazdan əvvəl İlaşqa həm bu verilişdə təcrübəsi çox böyük olduğundan onun mənə məsləhətləri çox işimə yaradı. Çox işimə yaradı. İlaşqa, biz səni çox sevirik. Çox istəyərdik ki, sən də burada olasın. Amma bilirik ki, deyəsən, nəsə bir hadisə olacaq. Qoşulma ehtimalı var. Sürpriz olacaq. Əlbəttə, İlahənin də yeri özünə məxsusdur. Və ümumiyyətlə, biz o qədər özünə məxsus fərdləri ki. Çox fərqli. Və hər birimizi çıxartsaq sanki belə, a, bəs o, yəni belə alınır. O qədər gözəl bir yaradıcı heyət, təbii ki, burada layihə rəhbərinin, redaktorların işini danmaq
olmaz. Yani o kadar güzel unikal kadrlar. Özümü unikal dedim. Yani bazı kağıtlar kendiler çıkıyor. Olar bugün olar. Ama bugün tərifləmək olar. Düşünürüm o kadar yaxşı bir kompozisiya qurulub ki, ona görə də çox yaxşı, hər gün pozitiv və hər gün hər kəsə faydalı olan efir ortaya çıxır. Məncə bunun da təbii ki rolu var. Çox böyük rolu var. Diktabanda çalışmadığım zamanlarda efirləri izləyirdim və sizin kimi mən də çox gözəl bilirəm ki, bu verilişin tarixindən çox sayılı aparıcılar gəldilər, keçdilər. Bu arada onların da əməyi danılmazdı, onları da salamlayırıq. Amma həmin aparıcılarla yanaşı sayısız hesabsız qonaqlarımız oldu bizim mövsüm boyunca. Və elə bu mövsüm ən yadda qalan qonaqları vurgulamaq istərdik. Məsəl üçün, mən yeni qoşulanda xüsusilə diqqətlə yanaşırdım qonaqlara. Məsələn, mənim üçün ən yadda qalan ilk qonaqlardan biri səs terapiyası ilə məşğul olan xanım idi, İlhamə xanım. Yadıma gəlir ki, o ilə olan efir çox xoşuma gəlmişdi. Yəni, hətta efirdən sonra da gözəl belə xoş əhval-ruhi həm var idi. Yadınıza gəlirsə, o burada bizə müxtəlif səsləri nümayiş etdirirdi, göstərirdi. Hətta deyəsən, Aysin, sən sonra onun kurslarına da getdim. Bir dəfə getdim, bir dəfə təlimdə bir test təlimi var idi. Yəni, dəvət olunmuşdu, getdi. Yəni, orada səsimizlə necə hərəkət edə bilərik, onu necə kontrol edə bilərik və bəzən çıxartmaqdan çəkindiyimiz müəyyən bir səs tembrləri var ki, utanırıq ki, ayıbdır. Yəni, əməli başda üzərimizdə işlədi və yeri gəlsə, belə pantera kimi nərildədik. Çox maraqlı bir təcrübə idi və doğrudan da çox effektli idi həm də. Özünü kəşf edirsən, səsini kəşf edirsən. Sonra mən yaradıcılıq ümumiyyətlə xüsusi diqqət verən bir insanım. Ona görə də bir zərgər xanım gəlmişdi, Çinarə idadı. O, məhz özün yaratdığı zinət əşyalarını burada nümayiş etdirdi. Onun həmin ərsəyə gətirdiyi işləri görərək bəyənmişdi. Həmin xanım yadımda qalmışdı və sonra kim deyə bilərəm? Bir də gənc bir xanım var, Jalə xanım, blogerdir. O, məhz təhsillə bağlı gəncləri yönləndirir. Onlara, ümumiyyətlə, harada təhsil alsanız daha uğurlu ola bilərsiniz. Çox gözəl motivasiya edir. Yəni, o xanımı da, onun Instagram var, sən demək, o da mənə illərini izləyirmiş, amma mən onu tanımırdım, bu veriliş vasitəsindən tanıdım və çox yadımda qalan, belə deyim, qonaqlardan oldu. Bəs sizdə? Mən çox qonaqlar yadımda qalmışdı, amma bu dəqiqə əgər belə yaddaşımı təzələməyə çalışsam, geriyə dönməyə çalışsam, mənim ən çox yadımda qalan qonaqlardan biri məhz Mustafa müəllim Çəmənli idi, Nasir Publisist, əməkdar mədəniyyət işçisi. O qədər maraqlı söhbət idi ki, o qədər maraqlı söhbət idi. Azərbaycanın tarixi, Qarabağın tarixi, bəylərimiz, xanlarımız, onlar haqqında söhbətlər və sonda bizə kitablar da hədiyyə eləmişdi. Və inanın mənim səmiyyətimə, mən həmin o görüşdən sonra bizim bir səyahətimiz vardı. Mən yol boyu, mən heç hiss eləmədim ki, zaman nə qədər keçdi, uzun səyahət olmağına baxmayaraq. Mən bütün yolu məhz Mustafa müəllimin həmin o kitabını oxuya-oxuya həmin o illəri, həmin o yamacıları, həmin o insanların hər birini sanki gözümlə görürdüm. Bax, bu mənim yadımda qalan qonaqlardandır. Daha bir qonağımız vardı ki, o da əsil azərbaycanlıdır, əsil millətçidir, əsil millətinə, vətəninə sadiq oğullardan biridir ki, bax, o da mənim yaddaşımda çox qaldı. Bu filologiya üzrə elmlər doktoru Dasın Raquf müəllim Kərimov idi. Hətta özə mənim bir xasiyyətim vardı da, indi burada uşaqlar hamısı bilirlər ki, hansı qonaq xoşuma gəlirdisə. Verilişin sonunda dedim ki, gəlin sizi qucaqlayım. Bax, kamanın sözü, gəlin sizi qucaqlayım. Bu deməkdir ki, çox yatdı qəlbimə. Raquf müəllim həmin o qonaqlardan biri idi ki, əslində... Kimi sən sevindirmişdin qucaqlamaqla? Kim də ki, bizi bir millət olaraq, bir xalq olaraq öz yazıları ilə, öz əqidəsi ilə hər zaman sevindirir və buna da davam edir. Özünə sadiq insanlardan biridir. Və bir qonağımız da var idi ki, 40 gün yemək yeməmişdi. Su içməmişdi məncə. Yox, su içirdi, yemək yeməmişdi. Yemək yemirdi. Hə, yox, susuz biraz çətin olar. Xatırladım. Hə, o mənə belə əməlli başda emosional bir şok və ümid bəxş eləmişdi ki, ayda necə maraqlı insan. Yəni, hamı bunu eləyə bilər, həm belə bir ümid. Yəni, əgər bunun öhdəsindən gəlsən, demək ki, sən 40 gün ərzində yemək yeməyə bilərsən. Bu qonağımız isə
biznes trener Nəcəf Allahverdiyev idi. O efirdə Nəcəf... mən olmamışam. Hə, o daha elə bil ki, əvvəl tarixlərdə baş verən qonaqlardan idi ki, mən veriliş boyu belə də, yəni özü bilirsiz nədən gedir söhbət. Bir var ki, insan 40 gün, mən 40 gün yemək yeməyən insanı ilk dəfə idi görürdüm. Amma bir gün yemək yeməyən belə bir insan əhvalı olmur, daha qıcıqlı olur, daha əsəbi olur. Amma Nəcəf müəllimin o qədər gözəl abu havası var idi, o qədər gözəl əhvalı vardı və söylüyürdü ki, mən sadəcə bundan həzz alıram və belə də davam edəcəm. Mən də dedim, mən də sizin arxanızca gedəcəm, amma yalan dedim, getmədim. Bir neçə saatdır. Yadındadır. Bir neçə saatdır. Sən bunu dedin və bir anlıq mənim xatırladığım yadındadır, biz bir xəbər oxumuşduq. Orada bilmirəm, Afrikada hansı bəli, bir şəhər, hə, ölkələrdən hansı birinin qadının neçə illər idi yemək yemirdi və biz də təəccübləndik ki, yadındadır. Demək ki, bu, ha, bax dedin, indi mən bir uyğunluqlar yaratdım ki, deməli Nəcəf bəy də əgər yemirdisə, demək bu mümkündür. Biz o qadının varlığına belə şübhə eləmişdik. Sən dedin ki, mən araşdıracağım o qadını. Amma o Nəcəf bəy bir ay yemirdisə, o qadın amma illərlə yemirdi. O biraz yenə də mən ona şübhə eləmişdim. Yenə də mən bir qədər. Özəki, səncə çox yaxşı idi fiziki olaraq da. Düzü Nəcəf müəllim də çox yaxşı idi. Amma 40 gün yəni elə də olmalıdır. Amma illərlə olanda biraz elə bir sanki fiziki cəhətdən fərqi ola bilərdi də. Bax, siz deyirsiniz, doğrudan zarafat deyil qızlar. Hər gün canlı veriliş. Hər gün yeni insan. Hər həftə canlı veriliş 5 gün. 20 veriliş eləyir bu bir ay ərzində və 20 qonaq minimum bizim qonağımız olub. Yəni bunların hamısını yadda saxlamaq. Redaktorlarımızı əhsən ki, bəli, bəzən deyirlər, olur belə, indi bu mətbəx söhbətidir, qoy bunu deyim, üzürlü say. Məsəl üçün, bizdə var da belə, öz xislətimizdə var. Əşi, nə var ya orada? Əşi, hətta yaxınlar da bəzən olurdur ki, nə var ya canlı yayımda çıxırsınız? Nə işiniz var? Dediniz, güldünüz, danışdınız və salam, bitdi, getdi bu iki saat. Amma redaktor heyəti hər gün gündəli bu qonaqları tap. Bəzən görsən ki, bir qonaq imtina edir, hansı işi ilə bağlı gələ bilmir, sən yenidən düşünməlisən, yenidən qonaq tapmalısan, yenidən ona. Bəzən olur ki, aparıcıdan biri sualları yazmaqda görsən ki, bir qədər özünə çətinlik çəkməkdə, çətinlik çəkmək istəmədiyində oradan yazır ki, Olinka! Və bunlar hamısı sız-pız, hamısı kollektivin içində açılmadan gizli şəkildə qalır. Və mən buna görə də qızlarımıza bir daha və bir daha, Naibə xanım, bilirəm burada olacaqsınız biraz sonra, Olinka çox sağ olun. Amma bir-bir-bir-bir hamı gələndə, onsa son dəqiqələrdə biz bütün kollektivə dərin-dərin-dərin olan duyğularımızı çatdıracaq. O qonaqları da xatırlamaq. Afərin sizə ki, siz yadınızda saxladınız. İndi də görək, sənə də biz afərin deyək. Bu 160 qonağın içərisindən, çünki ayda 20 qonaq edirsə, bu, haradasa oktyabrdan biz başlamışıq, 160 qonaq edirdi, düzdürmü? Kimlərin adını deyək ki, bizə baxanda inciməsinlər. Amma mənim ən çox ağlımda olan son qonaqlardan mən istəyərdim xatırlayım, Elgün bəy gəlmişdi, xatırlayırsınız da, xatırlayırsınız. Çünki biz o qədər maraqlı bir mövzuda danışdıq ki, göbələk, göbələk, göbələk. Mən şoka düşdüm, mən nə qədər həyəcanla onun danışdıqlarını izləyirdim, çünki qulaq asırdım, çünki o qədər fərqli və maraqlı mövzulara toxunurduq ki, sən deyildin deyə, sən ilaş qaydı. Göbələkdən biz danışmışdıq, Elgün bəy və demək, ondan sonra Elgün Mustafa bəyli. Və onun danışdıqları mənə kifayət qədər belə informasiya olaraq beynimi daha da belə məlumatlandırdı. Daha sonra sən də oradaydın, memar bəy, Nəriman bəy gələndə. Necə gözəl, necə kübar. Necə kübar, gözəl, tamam fərqli aspektdən yanaşaraq, həm öz mədəniyyət ilə, həm öz danışığı ilə, həm öz yanaşması ilə necə fərqli bir obraz yaranmışdı gözünün. O əsr Azərbaycan ziyalısı, sevər, torpağı sevər, balacadan böyüyə, hər kəslə hörmət və ehtiram hissi ilə yanaşan möhtəşəm bir qonaq. Həqiqətən möhtəşəm bir qonaq idi və məncə bir insan qonaqdırsa, mənə elə gəlir ki, tək öz bildikləri ilə deyildi, öz hərəkətləri ilə, öz görünüşü ilə, öz bədən dili ilə belə kimlərəsə çox gözəl dərs deyə bilər. Nəriman bəy onlardan idi. O qədər öz çox alicənab davranışı ilə sanki bir çoxlarına da nümunə idi. Və digər bir nəfər də xatırlayırsınızsa, onu da xatırlayırsınız, Nurlan Neyiz faiz xatırlayacaq. Biz danışdıq ekomüxtəliflik barəsində, təbiət barəsində, quşların müşahidəsi barəsində. Klamada çox gözəl xatırlayır onu. Çünki sən həy yaxşıları saxlaya bilmədin. Ona görə sənə onu xüsusən xitab edirdim. Abidin bəy, yadınızdadırsa o...
çox gözəl müxtəlif mövzulardan danışırdı. Amma onun danışdığı ümid quşu haqqında hekayə çox kədərlidir və biz hələ də inanırıq ki, o ümidin ümidləri doğrulacaq və o qayıdıb gələcək. Yəni, o qədər bizdə təsirli bir yer qoymuşdu. Yəni, hər bir qonaq təbii ki, bir yenilik gətirir, hər bir qonaq gözəl informasiya verir. Amma elə qonaqlar var ki, sən onlarla unudulmaz bir efir yaşayırsan. Yəni, hamı təkrar, gözəl dediyim kimi, gözəl veriliş yaşayırsan, amma elələr var ki, onların verdiyi məlumat sənin həyatında bir iz qoyur. Abidinin verdiyi məlumat, yəni qonaq Abidin bəyin verdiyi məlumat kimi və yaxud ki, Nərman bəyin verdiyi məlumat kimi mənim yaddaşımda bax elə izlər qoydu. Nə gözəl ki, həmin bax bu qonağı da xatırladı. Nə gözəl, nə gözəl ki, onlar gəldilər və çox nə yaxşı ki, onların verdiyi məlumatlarla biz də aydınlandıq və mən əminəm ki, tamaşaçılar da kifayət qədər məlumatlandılar onların sayəsində. Bax, belə qızlar. Tamaşaçılar da bəlkə indi ağıllarda yəqin ki, düşünürlər ki, bəs bu qonağı demədiniz, bu qonaq da yaxşı idi. Hamısı yaxşı idi təbii ki, hamısı bizim üçün faydalı idi. Bir neçə gün bundan əvvəl mən dedim bir əskərin həyatı haqqındakı bir qonağımız olmuşdu. Bayaqlarını itirmişdi və o özünün bir disiplinası barəsində bir yaddaşları həqiq olmuşdu. Bir neçə gün bundan əvvəl idi, üçüncü günüdür səhv etmələcək. Yerinə qaydanda həmin yerini görmək istəyirsən. O Polad Rızayev, onun hekayəsi mənim həmişə yadımda qalıb. Yəni kim nəsə nəsə danışanda deyəndə ki, mənim həvəsim yoxdur bunu eləməyə. Mən həmişə onu nümunə kimi göstərirəm ki, belə insanlar var həyatda. Hətta iki ayağı olmasa da belə dağların zirvəsinə qalxan insanlar var. Sən necə həyatından narazı ola bilərsən? Yəni, belə həyatımıza iz qatan qonaqlarımız var ki, onlara xüsusilə təşəkkür edirik. Biz hal-hazırda ayrılırıq qısa araya. Fasilədən sonra isə bizim Eləmin Baxbu Sevimli Diktabanın yaradıcı heyəti ilə bərabər burada verilişimizi davam etdirəcəyik. Diktaban davam edir. Burada elə qonaqlar var ki, elə qonaqlar var ki, onlar hər zaman kameranın arxasında olurlar. Amma əsas işi elə demək olar ki, onları görürdülər. Bir az əvvəl, qısa aradan əvvəl biz danışırdıq yaradıcı heyətdən, adlarını da çəkdik hələ bir neçə nəfərin. Yəni, biz gördüyünüz 3 və 4 nəfər, daha doğrusu, Iceberg'in görünən tərəfidir. Yəni, təsəvvürünüzə gətirin ki, Iceberg'in digər tərəfi var ki, onları siz görmürsünüz. Amma əsas işi görənlər, qonaqları çağıranlar, mövzuları müzakirə edənlər, hər zaman səsləri qulağımızda olan insanlar var ki, onları siz görmürsünüz, amma bu dəfə, bu gün axır ki, ilk dəfə olaraq onlar bizim qonaqlarımızdır və növbə bizimdir ki, onlara suallarımızı verək. Niyə demirsən ki, onlar bugünə ekran debütü edirlər, gözəl söz var, ekran debütü. Bizim mövsümümüz bitir, amma onlar ilk dəfədir çıxırlar bizim efirimizə və mən böyük məmnuniyyətlə, alqışlarla qızlar, qonaqlarımızı alqışlayaraq sizə təqdim etmək istəyirəm. Və bizim Diktaban verilişinin layihə rəhbəri Fərdə Rəsulova və verilişin gözəl göyçək redaktorları Naibə xanım Qurbanova və Ülviyə Süleymanova bizim qonaqlarımızdır. Xoş gəlmişsiniz. Xoş gördüyünüz sizlər. Nəhayət ki, sizi görməyə çox sevindim. Nəhayət ki, sizi də bizim tamaşaçılarımız görməyə çox sevindim. Yaxından. Elə ilk sual gəl onu verək ki, bax biz hər zaman oturduqda dəyərli masanın ətrafında, hər zaman Naibə xanımın səsi, Ülviyə xanımın səsi, elə Fərdə xanım səsi qulağımızdaydı. Yeri gələndə bizi güldürürdü, yeri gələndə öz etirazını bildirirdi. İndi necədir bu masanın ətrafında oturmaq? Mən də iradlarımı geri götürürəm. Çox tez. Kapitulyasiya çox tez eləsin. Etiraflar zamandır. Xahiş edirəm, etiraf edin. Qızlar, icazə verin, sizdən üzr istəyim. Qulağınıza qışqırdığıma görə üzr istəyim. Qışqırmaq mı? Yadıma yaratı heç gəlmir. Təbii ki, amma doğrudan çox həyəcan var. Bilmirəm, qəribə bir həyəcan bastı məni. Mən bütün ümidlərim sizə idi əslində. Onu deyim ki, Naibə xanım bizdən, yəni üçümüzdən ən təcrübəlidir. Yəni, televiziya işində, yəni ki, verilişlərə çıxmaq, danışmaq, canlı efirlərə çıxır. Aha, bununla belə, mən çox olmuşam, yox, mən verilişlərdə, efirdə, amma yenə də həyəcan bastı mən. Bilmirəm, bəlkə ona görə ki, bu verilişin bir hissəsiyəm mən. Ona görə, ola bilər onadır. Və ikinci də ki, sizdən qorxmağa başladım yavaş-yavaş. Elə çəkmək. Kəş ki, əvvəldən çıxardardıq biz bu gözəl xanımları, redaktorlarımızı, əvvəldən qorxudardıq. Sonra bir mövsüm bizdən qorxardılar. Amma sizlər,
doktor aferin sizə. Kənardan baxana deyir döyüş asan gəlir. Çox adam bu aparıcılar haqqında ay bunu belə dedi, onu elə dedi, amma doğrudan çox çətindir. Bilirsiniz, o qədər gərək beyni sənin çox funksiyalı olsun ki, həm bir qulağın redaktorda olsun, bir gözün ekranda olsun, bir gözün kamerada olsun və əlində oxuduğun xəbərə və eyni zamanda sən düşüncələrini sistemləşdirib çatdırmalısan tamaşaçıya. Yəni bu asan iş deyil. Doğrudan. İstəyir bu veriliş yazılsın, istəyir canlı olsun, istəyirsən tam hazırlıqlı olasan, bütün hallarda bu çox çətin və ağır bir işdir. Bu məsuliyyəti, bunun elə bu projektorların işıq altında bu hər şey, yəni kənardan doğrudan asan görünür. Çox çətindir. Suallar gəlir istəyir. Yəni bu peşəni, bu işi seçənlər buna hazır olmalı. Bu masada hər mənada çox ağır masadır. Təkcə çəkisinə görə yox. Çox ağır masadır. Məsuliyyətdir masadır. Yaxşı, bəs bu 6 ildir diktaban efirdədir. İndi hər üçün istəyərdim ki, bu suala cavab verəsiniz ki, bu mövzular bizim toxunduğumuz müxtəlif mövzular üzərində diktabanla getmək nə qədər çətindir, nə qədər asan idi bu 6 il ərzində? Yəni bu mövzuların üzərində redaktor olaraq gəzmək yoxsa aparıcı olaraq? Yox, sizin tərəfinizdən. Bizim tərəfimizdən. Gəlin belə danışaq. Ümumiyyətlə redaktorluqda ümumiyyətlə götürəndə mövzunu seçmək, onu təqdim eləmək, yəni özü böyük bir prosesdir bunun. Yəni sən elə bir mövzu seçməlisən ki, yəni bu hamı tərəfindən heç olmasa qəbul olunsun. Yəni sən bunu tutaq ki, ucqar bir rayonda oturub bizə baxan bir rayon, kənd belə deyək, kənd zəhmətkeşinin də diqqətini çəkmədi bu müəyyən mənada. Nə bilim Bakıda öz ofisində oturub belə kofe içə-içə baxan bir adamın da ən azından bir 20-30% diqqətini çəkmədi. Yəni mövzu seçimini elə seçməlisən ki, heç olmasa əhalinin bir 20-30%, mən 100% demərəm bunu. 20-30% üçün bu maraqlı olmalıdı bu mövzu. Bu baxımdan amma qaldı ki, yerdə qalan hissəsi artıq bu işin, yəni bu sizin məsuliyyətinizi artırmaq üçün demirəm bunu. Yəni dünya təqdimat dünyasıdır. Biz onu veririk sizə. Təqdim eləmək artıq sizin əlinizdədir. Yəni burada iş artıq aparıcının üzərində. Aparıcı istəsə həmin mövzunu üzü çevirib belə də qoya bilər. İstəsə bunu nimçədə bu cür təqdim də eləyə bilər. Yəni ona görə mövzu seçimi hər şeyi həll eləmir. Yəni əsas aparıcıların üzərinə düşürük. Amma çox şeydə həll eləyir. Bəli, çox şeydə həll eləyir. Və bir də işin yarısı deməkdir. Yəni ən azından redaktor o mövzunu sizə elə bişirib çatdırmalıdır ki, siz onu həzm eləyəsiniz. Və o mövzunun da, o işin də bir hissəsi olasınız ki, onu dolğun şəkildə çatdıra biləsiniz. İlk diktaban efirə çıxdığı gündən, yəni bu layihənin ən başından Fəridə, bu layihə sizin layihədir. Maraqlıdır ki, ümumiyyətlə... Mənim deyil, sorry. İctimai televiziyanıdır. İctimai televiziyanıdır, amma bu layihə rəhbəri kimi. Sadəcə rəhbərliyidir. Hə, yəni, bu asan iş deyil. Diktabanda ilk addımlarla başlayanda, ümumiyyətlə, həmin bax bu addımların hara qədər gedəcəyini, yəni bu qədər uzun yol qət edəcəyini xəyal etmişdinizmi? Fikirləşirdiniz ki, bu qədər uzun sürə bilər, yəni bir mövsüm, iki mövsüm, üç mövsüm, dörd mən mövsüm, düşünürdüm, beş, altı. Bəli, yox, mən bir mövsümdən kifayətlən insan deyiləm. Bəli, mən düşünürdüm ki, bu uzun ömürlü bir layihə olacaq. Amma seviləcəyi sevilməyəcək. Çünki bir məqama da toxunmaq istərdim. Mən diktabandan çox gürur duyuram. Nəyə görə? Çünki Azərbaycan teleməkanında kiçik də olsa, amma inqilab etməyə bacardıq biz. İnqilab biraz çox belə iddialı səslənir. Amma bu ifadənin arxasında sadə, amma eyni zamanda çox vacib bir fikir durur. O fikir nədən ibarətdir? İllərdir bizə, hamıya, yəni sizə, bizə, hamıya, yəni istənilən Azərbaycan vətəndaşına israrla nə deyilir? Ki, tələbat budur. Yəni, keyfiyyətsiz məhsulu nümayiş etdirirlər. Və arxan, nə deyirlər ki, bunu istəyir bir, tamaşaçı? Cavabdehlik daşınmaq üçün nə deyirlər? Deyirlər ki, tələbat budur. Əslində, mən bu fikirdən heç vaxt razı deyildim, hələ kadr arxasında işləməyən vaxtlarımda da, yəni mən hələ jurnalist işləyəndə, yazılı mediada işləyəndə, mən bunu həqiqətən də anlamadım. Çünki bunu heç kim dəqiq deyə bilməz. Bu tələbat budur və sən buna görə bu keyfiyyətsiz məhsulu nümayiş etdirirsən, yoxsa sən keyfiyyətsiz məhsulu nümayiş etdirirsən, israrla belə çıxmasını yedizdirirsən və tələbat daha da çox genişlənir, böyüyür. Heç kim bunu dəqiq deyə bilməz. Və hər şey sənin insafına qalır, yəni ki, insanın insafına qalır. Və diktaban, özür istəyirəm, sözünü kəsirəm. Diktaban və ümumiyyətlə ictimai televiziyada digər də verişləri, mən bunu həmişə deyirdim, yəni ancaq diktabandan söhbət getmir. Nəyi sübut etdi ki, canlı efirdə qeybət qırmadan,
hansısa mühənniyə kim maşını bağışlayıb müzakirə etmədən, şpagat açmadan, söyüş söymədən və bunu da açıq deməliyəm, yəni açılcasına danışırıqsa, seksuallığı yəni belə tirajlamayaraq, yəni tamaşaçının zövqünə oxşamaq mümkündür. Çox da yaxşı bunu bacardıq məncə. Səviyyəli məhsul ortaya çıxdı. Sevildi, bizim tamaşaçılarımız da var və mən burdan da sözün düzü biraz krik duşu deyirlər də. Demək istəyirəm ki, yəni bizim tamaşaçılarımız əslində çox zövqlüdür. Musiqidə də, kinoda da, elə televiziyada da əslində sadəcə onlara bu zövqlü məhsulları təqdim eləmək lazım. Zövqlü verişləri, zövqlü musiqiləri. Azərbaycanlı tamaşaçı heç vaxt bununla razılaşmasın ki, onun zövqü yoxdur. Zövqünüz var, çox da tələbkardır Azərbaycanlı tamaşaçısı. Çox kritik düşüncəyə malik olan bir toplumluq ümumiyyətlə və bunu heç vaxt unutmasınlar. İmkan verməsinlər ki, bu keyfiyyətsiz məhsulu onlara israrla belə versinlər, desinlər ki, busan, bu deyilsiniz. Xanım, mənim qadın deyilsiniz. Mən bu dəqiqə çox istəyərdim ki, Ulan səsini işləyəm. Bəli, eyni düşündüm. Mən onu uşaqlıq illərindən tanıram, lap gənc yaşlarından, körpə idi, çox gənc qızıdır. Və məni bu halda sevindirən əsas amil nədir ki, o deyirlər, heç vaxt dəyişməyəsən. Əslində, biz əvvəllər o sözün çox da fərqinə varmırdıq. Düşünürdük, nə var ki orada dəyişmək və yaxud dəyişməmək. Amma doğrudan da əqidə doğru olanda, düzgün olanda, heç vaxt dəyişməyən bir nümunəni qarşımızda görürük. Necə səni 20 il əvvəl gördümsə, elə də bugün eləsən. Çox belə sakit, çox təmkinli, çox şeyləri dilinə gətirməyən, amma ürəyində onu düşünən, yenə də masa arxasında elə bir tərzdə əyləşmişsən. Bu dəqiqə baş verənlər, bütün danışılanlar haqqında sənin də fikrini mütləq şəkildə bilmək istəyərdik. Əslində, mənim günüm sizlə keçir, efir, yəni buradayam, studiyadayam. Əsas odur ki, Fəridə dedi, səmmiyyət var burada, bu diktaban verişində, bu layihədə səmmiyyət var. Yəni, hər hansı bir qonaq gələndə, təbii ki, Naibə xanım qonağı məlumatlandırır ki, üç aparıcıdır falan da, mövzumuz budur. İçəri girəndə, qonağı qarşılayanda, elə Nüşabə xanım da bilir, qonaq biraz sizi görəndə, yəni qızları görəndə gərginləşir, özünü itirir. Bir var, bir aparıcı, üç aparıcı. Oturur, başlayır Aysel, o biraz Aysel axı sualları biraz kəskin, biraz sərt başlayır, qonaq iki cümlə deyir, iki cümlə deyir, sonra ilahə tutduğunu bıraxmır, o istədiyini almalıdır mütləq, hər də mən də orada narahat oluram və Nurlan incə məqamdan vuracaq, yavaş-yavaş. Və gəlir Kamilə. Necəsiz? Kamilə ağzına çanırıq, qorxuram. Gəlin sizi qocaqlayıq. Gəlin sizi qocaqlayıq. Və ondan sonra artıq getmək istəmişim. Rejissor deyir, Ülvə xanım efir vaxtı bitdi. Reqamlar çıxmalıdır. Qonaq artıq az qalır öz ailəsi. Bütün şəxsi, məsələn, hər şeyi burada danışsın. O qədər getmək istəmir. Yəni, belə bir yerdə təbii ki, danışmaq artıqdır. Yəni, mən nə danışa bilərəm ki, mən ancaq arxada qulaq asıram və iradlarımı bəzən olur ki, öz-özümə deyirəm. Hətta Fərdə birdən deyir, nə lazımdır, deyirəm. Öz-özümə danışıram, deyinirəm. Bir də baxıram ki, heç mikrofonu da açmalısın. Sən açmıyım, çox nadir hallarda mikrofon açmıyım. Ancaq mən gələndə açmıyım. Çox sakit və çox-çox incə, çox belə ürkək səsdən nəsə belə öz iradını hiss eləmirsən ki, bu iradda yoxsa bu nədir? Həmşə deyirəm ki, mövsüm də bitəcək, veriliş də bitəcək, ümumiyyətlə hər şey bitəcək. Hər şey bitəcək. Ülviyyənin nəyə deyindiyini və nədən narazı olduğunu heç kəs bilməyəcək. O həmşə ürəyində danışır, bir də görsən özü üçün nəsə də, amma heç kəsin ondan xəbər olmur ki, o nəyə deyilir. Bu boşluğu sən doldurursan. Amma nəvəzində mən deyilirəm də. Gözəldir. Doğrudan bir anlıq xarakteristikamızı verdi Ülvə xanım da. Yəni, sən Aysel belədir, Kama belədir, Nurlana belədir. Bir anlıq özümə kənardan baxdım ki, biz kənardan belə görsən. Doğrudan beləyik. Doğrudan qorxuluyum bu qədər. Bəzən sual verərkən və yaxud da ki, İstədiyinizi almalısınız o qonaqdan. Kamada görəndə ki, artıq qonaq... Hərə öz üsulundan çox üstünə düşmüşsün, Kama vəziyyəti düzəldir. Kama vəziyyəti, psikolog olaraq vəziyyəti düzəldir. Əvvəl soruşur, yaxşısınız? Bu suallardan sonra yaxşısınız. Psikologa hələ bunu soruşan olmayıdır. Yox, Aysel, veriş başlarında biz bir-birimiz haqqında danışdıq və deyik ki, necə bir-birimizi tamamlayırıq. Və əslində, bu dəqiqə qızlar özləri-özlərin haqqında belə zarafatla sözlər söylədiyi də bir daha onu anladım ki, bu kollektivin,
belə sağlam olmasının əsas amillərindən biri həmin o sağlam mühitdir. Ki, qızların da bir-birinə bu qədər gözəl münasibəti var, bu qədər dərindən bir-birlərini tamamlamağı, tanımağı və bir-birlərinə sayğı ilə işə yanaşmaqları öz əksini təbii ki, bu tərəfdə də göstərir. İş elə bir yerdir ki, biz düz indi bizim lütfümüz başqa cür gətirib, biz bütün gün işdə olmuruq, yəni həyat belə gətirib. Çox insanlar var ki, səhərdən 8-ə qədər 12 saat işləyən insanlar da var. Mən onlara doğrudan səmimiyyətimlə arzulayıram ki, hər zaman yaxşı kollektivdə olsunlar, hər zaman onların yaxşı rəhbərləri olsun. Bizim saat etibarilə az da olsaq, yəni aparıcı olaraq. Amma istənilən halda biz qrupdayıq, istənilən halda suallara, yəni örtbastır eləməyi bacarmaq, üzərindən keçməyi bacarmaq, bəzən gördüyünü belə görməmiş kimi göstərməyi bacarmaq çox böyüklükdür qızlar. Buna görə öz adımdan sizə təşəkkür edirəm. Çox sağ olun. Ümumiyyətlə, bunu Kamilə daha çox bilər. Çünki televiziyada həmişə elə yeganə iş yerin televiziya olub. Mənim yeganə iş yerim, hə. Yəni, özün də bilirsən ki, televiziya çox mürəkkəb bir yerdir. Çox mürəkkəb sahədir. Yəni, mən bir neçə sahədə çalışmışam, amma mən deyərdim ki, televiziya qədər mürəkkəbi yoxdur. Yəni, televiziya artıq peşə deyil. Televiziya artıq sənin seçdiyin həyat yolu deyil. Televiziya artıq sənin həyat tərzinə çevrilir. Televiziya həyat tərzidir. Yəni, sən evdə də, şənbəsi, bazarı, istirahəti, qohumlar arasında harada olsa, yəni, gözün telefondadır, televiziyadadır. Yəni, o qədər, nə bilim, mən özümüzü ancaq hərbçilərlə müqayisə eləyə bilərəm. Yəni, o dərəcədə, yəni, hər an elə bir ki, döyüşə hazır vəziyyətdəsin. Aqlımdan o fikir geçdi. Doğrudan hər an. Yəni, bu asan görünə bilər kənardan, amma mən yenə deyirəm ki, bu ancaq belə... Həmişə hazır olmalısın. Həmişə hazır. Ona görə də bu çətin işdir, gərgin işdir, insanın əsəbləri hesabına başa gələn işdir, stresin içindəsən, məsuliyyətin içərisindəsən, ona görə də bu səmimiyyət olmasa, qızlar, inandırım sizi mümkün deyil. Sizin yerinizdə çox adamlar olub, amma hamı ilə olmur. Doğrudan deyirəm. Mən məsələn, hər yerdə eşidirəm də sizin haqqınızda deyirlər ki, o üç aparıcı aidə, o suallar verirlər. Çox adam, inarsız biz o qonağı razı salınca günlər, aylar çəkir. Qorxular hə bizdən. Deyilə ki, suallar necə olacaq, sərt suallar olacaq. Bir də ki, o qadın baxışı var da məsələyə. Adətən kişi qonaqlar çox çəkinirlər ki, birdən qadınlar bir tərs sual verərlər. Efir canlı efirdə, birdən cavab verə bilmərik, birdən nəsə. Yəni, çox tərəddüd eləyirlər. Yəni, yenə deyirəm, hər şeyin kökündə o münasibət dayanır. Mən onları o qədər deyirəm, siz bizim qızları tanımırsınız. Siz oradan çıxmaq istəməyəcəksiniz üstündən. Həqiqətən deyil olur. Sonda elə olur həmişə. Tərəddüddən gələn qonaqlar həmişə o qədər yüksək əhval ruhiyyə ilə çıxırlar ki, buradan. Yəni, bu biz bir-birimizə olan inamdan irəli gəlir. Diktabanın digər özəlliyi nədən ibarət idi ki, nəyi sübut elədi yenə tamaşaçılar, yenə o söhbətə qayıdıram ki, üç xanım, üç fərqli, savadlı, ağıllı, dünya görünüşü geniş olan xanımlar istənilən mövzudan danışa bilər. İstənilən mövzudan. Yəni ki, bu masa arxasında kimlər oturmamışdı? Yəni, alimlərdən tutmuş dırnaq ustasına can, diş həkimindən tutmuş səfirə kimi. Yəni, və qızlarda həmişə nəyi tapırdı? Sualları tapırdı, düzgün yanaşmanı tapırdı və yenə də bunu deyirəm, tamaşaçıya bu maraqlı idi. Və çoxsu elə bilir ki, bizə ancaq xanımlar baxırdı. Bu qətiyyən belə deyil. Bizim WhatsApp-ımıza, bizim Facebook və Instagram səhifələrimizə bir 60 də deməzdim, 70% yazan elə kişilər idi. Nə yazırlar onlar? Bax, bizim onlardan heç vaxt xəbərimiz olmadı. Sizin özü bu illər ərzində belə neqativ kommentlərə mən çox da rastlaşmamışam. Amma biz həmişə tənqidə belə açıq olan insanlarımız. Tənqidə də açıq. Mən bir neçə dəfə özüm əlaqə saxlamışam ki, görüm bir tamaşaçı öz dərdini desin. Bəli, desin. Bəli, bəli. O şəhərlər də silinmir heç vaxt. Silinmir, bəli. Əlbəttə ki, hansısa bir... Bəli, bəli. Şəxsi məsələlərə hansısa bir keçid yoxdursa, niyə də yox? Tənqid də olsun. Bizə deyəndə ki, nəyəsə səhv yazmışsınız, hərif səhvi, fərdə deyir ki, onda düzünü siz yazın. Yəni, bu sözün mənası nədir? Düzünü siz yazın, biz də öyrənək. Biz də öyrənək. Bəli, doğru. Belə ki, o səmimiyyət söhbətini biz açmışıqsa, yəni biz özümüz burada danışmayaq da. O səmimiyyətin banisi olan... Bir zəhmət olmasa, İlahi xanımın da ismarıcı var bizə, hamıya. Gəlin izləyək. Gəlin izləyək. Gəlin, baxaq görək İlaşqa nə deyir? Avropadan, Çexiyadan, Canadan, salamlar. Hər bir salamlarım, qızlar salam. Salam, hayatım burada görəndə. Tamaşaçıları salamlayıram. Buradayam. Özümü yaxşı hiss eləyirəm, şükür Allah, hər şey yaxşıdır. Bir xoşbəxtliyən ayrıldım, əziz dostlar. Sizinlə bölüşmək istəyirəm, qızlar. Mən illər boyu gözlədiyim, sendviçi yedim, glutensiz sendviç, ora!
Təsəvvür edin, həmin o sandviç, o baget çörəyi, xırt-xırt-xırt eləyən belə çörək və içində nə bilim ət, xardal, kartof, lamba belə. Çox xoşbəxtəm, təsəvvür edin sizdə, nə bilim, 8 ildən çoxdur yemirəm. Amma bütün bunlara baxmayaraq, hər şey yaxşıdır burada. Mən yenə də tam səmin deyirəm, Azərbaycan üçün çox darıxıram, çünki orada çox istədiyim insanlar var, doğmalarım var və onların arasında diktaban heyəti də var. Uşaqlar, çox sağ olun hər şey üçün. Bu televiziya mövsümü diktabanda möhtəşəm idi. Heyətimiz superdir. Heç vaxt dəyişməsin. İşte diktaban davam eləsə, ümid edirik. Və yaxud da digər bir formada. Və bir şey də qeyd etməsin ki, nə ilə yadda qaldı? Təbii ki, gülməli məqamlarla. Misal üçün, İlahi xanım, 30 saniyə qalıb. Sən bu oyunu rejissorun deməsin. Sonra redaktor ki, bizim qulağımıza nəsə deyir, bir işarə verir efir vaxtı və redaktor Ulamızın Kamaya, Kamiləyə deməsi ki, Kama və elə Kamilə də canlı efirdə deyir ki, ay can, bütün vaxt bu xoş, şirin, məzəli, tuzlu məqamlar üçün çox darıxacağım. Öpürəm hər birinizi və görüşələrək. Da çeyik ya, buludlar gözəldir, hə? Pambıq kimi buludlar. Yolaşıq, çox sağlam. Elə yaxşı idi, elə bir ki, tamamilə başqa bir hava havaya da getdi, çıxdı. Doğrudan da insanın individuallığı çox vacibdir. İlahi, enerjisi bizi bax, apardı. Bir videodur, balaca bir videodur, amma hamımızı enerjisini saldı. Hamımız getdi. Mən əsas çox sevindik ki, İlahi glütensiz sandviç tapdıq və o sandviçi yiyib çox çox harcılıyordu. Amma dedik ki, 8 ildən sonra ilk dəfə idi. Bu videonu ilk olar mən izləmişəm, mənə göndərdim. Mən nə qədər gülmüşəm. Bu sandviç söhbəti Bu da həmin dediyimiz səmimiyyət söhbətidir. Ümumiyyətlə, çox aparıcılarının işləmişsiniz. Diktabanda çoxlu aparıcılar olub. Ümumiyyətlə, sayını bilirsiniz. Neçə nəfər aparıcının yolu gəlib keçib həmin bax bu diktabandan. O gün sayırdıq biz Nurlana. Kimsə sayısında xayiş edirəm. Mən sayı. Başda da. Başda. Sual vermişsən say. İlk üçümüzdən başlayaq. Vüsalə Məmmədova, Səma Abiyeva, Sevinc Muradova, sonra Şəfa Əfəndi gəldi. Sonra Nayba xanım, Günah Mariç qızı gəldi, Azərin Rəsulova, Yeganə Qəhrəman gəldi. Və siz? Və siz? Və biz 1, 2, 3, 4. 11. 11 nə gözəl rəqəmdir. 11 nəfəri seçmək üçün siz təsəvvür edirsiniz biz nə qədər kasting eləmişik. Siz ki, bu resmi. Bizdən də ki, mən özümə götürüm bu yükünü. Həqiqətən də çox çətin edir. Əslində, neçə nəfərə baxdıq, dinlədik. Kriteriyalar nədir ki? Yəni, niyə bu qədər çətin oldu? Kriteriyalar, bayaq dediyim kimi, yenə də deyirəm, yenə heç kimin xətrinə mən dəymək istəmirəm. Amma yenə 11 nəfər tapa bilmişsinizsə. Amma nə oldu? Necə? 11 nəfər tapa bilmişsinizsə, aferin də. Yəni, özün bu verilişin bir aparıcısı kimi, səncə kriteriyalar nədən ibarətdir? Sabah suala sağlanan cavabını əbəyəm. Var belə, oturmuşsun canavar kimi ki, görüm nə inəyəcəm indi bu qızları. İndi cavab ver. Özləri redaktora. Məncə, 11 nəfərinlə hamısı o kriteriyalara uyğun idi, uyğun da gəlirdi. Sadəcə olaraq, indi hər kəsin öz işinə uyğun, müəyyən işlər alınmadığına görə onlar ayrıldılar. Yəni, hamı da uyğun gəlirdi. Mən istəyirəm, bax, Ülviyyədən soruşum ki, ən çox kimin gedişinə belə məyus olmuşdun, belə üzülmüşdün. Olub mu belə aparıcılar? Aha, indi cavab verin. Çox sağ ol. Təhlükəli soğudun. Mövsümün axırını gözləyirdik. Biz o aparıcıları elə zərgər dəqiqliyinə seçmişdik ki, onları yola salanda da hamısına bir üzülmə. Bayaq dedim axı, doğma adamlar, doğmalaşırlar artıq. Onları yola salmaqda elə asan olmur. Yəni, elə bilirsiniz ki, elə siz öyrənirsiniz, gəlirsiniz, danışırsınız camata, biz sizdən öyrənirik. Çünki həmişə belə indi özünüzə tərifləmək olmasın. Olsun, nə olar, biraz da tərifləyin. Lap elə tərifləyin. Dilim gəlmir, tərifləməyə sizi, nə bilir. Lap elə olsun, hər birinin adınız artıq brenddir sizin. Sizdən işləmək elə bilirsiniz asandır. Sizə qonaq tapmaq, sizinlə danışmaq, sizi redakta eləmək sizə asan gəlməsin. Yəni, sizlə işləmək də bizim üçün o qədər asan deyil, yəni nüfuz baxımından deyil. Siz kadr, siz üzdə olansınız, biz kadr arxasında qalsaq da bizim üçün çox çətindir. Yəni, ona görə... Yəni, sizin üçün vacibdir ki, biz qonaqla danışanda xoş simayla danışaq. Biz elə bir qonaqlar, elə mövzular tapmalıyıq ki, biz utanmayaq ondan. Çünki bu mövzunu bilirsiniz, nədir, Nurlana təqdim edəcəyi bu mövzunu. Aysel Zahid qızı, illərin aparıcısı Kamilə təqdim edəcəyi bu mövzunu. Yəni, qonaq da bununla üzbəz oturacaq. Biz qonağa seçici yanaşdığımız kimi sizin də kriteriyalar
qonaqlarınızı nəzərə alırıq ki, bu Kamilənin, Aysel'in, Nurlanan səviyyəsində qonaq olmalıdır. İlahənin, İlahənin qarşısına hər qonağı çıxara bilərik biz. Yox, mümkün deyil. Məncə hər sürcütü belə çıxarda bilməzsiniz. Aysa oğlu, yəni İlahə o qədər seçicidir ki, öz, çox sevirəm mən İlahəni. Yəni bu adam təkcə öz həyatında hər şey o qədər düzənli eləyir ki, yəni hətta işindəki o qonağı seçəndə də biz redaktorlar da İlahənin zövqünü nəzərə alaraq yəni seçirik bu qonağı. Yəni eyni ilə də sizin. Yəni ona görə sizə asan gəlir və biz həm də sizdən öyrənirik. Çünki siz mən bunu həmişə deyirəm. Diktabanın aparıcısı deyirsən ki, sual verdin ki, sən bəs necə olmalıdır? Diktabanın aparıcısı intellektual olmalıdır. 2 saat canlı efirdə dayanmadan danışan olmalıdır. Yəni boş-boşuna sözçülük eləməməlidir. Hmm. Yəni sizin kimi hər sözünün alt qatında bir mənası olmalıdır danışdığı sözün bu. Sözçüyə nə var? Efirlər doludur elə belə danışan aparıcılarla. Yəni ona görə özəlliyi budur diktabanın aparıcısı olmalı. Ülviyyəni də eşidək. Gülviyyə adətən narazılığı təbii ki, arxada simanızdan hiss eləyir. Kamı başını aşağı salıb, senarinin üstündə nəsə çəkir. Çəkir. O senarilər otağa aparanda mən gözəl bir mənzərə ilə rastlaşıram. Rəsim əsərləri. Onları saxlamışam da. Hə, biz kadran qasında həm də kamanlı sənət əsərləri ilə tanış oluruq. Eyni zamanda sənin də Nurlana, yəni biruzə verirsən, Aysel daha çox biruzə verir, onu yəni danmaq olmaz. Amma efirdən sonra da biz müzakirə eləyirik. Çox şükür bizim bütün qonaqlarımız, yəni bizim indi danışırıq, bizim elə yəni bəyənilməyən qonağımız az sayda ola bilər, çox az sayda. Amma ki, onu da müzakirə eləyirik. Hətta o qonağı da biz elə danışdırırıq ki, bir də bax, o qonaq özü də bilmir ki, onun içində nələr yatmışmış. Böyük bir əcdaha varmış, özünün xəbəri yoxmuş. Yəni bunu da siz bacarırsınız. Bəs nəyə redaktor eləmək çətindir sizin üçün, əziz bizim gözəl redaktorlarımız? Söhbət hər tərəfi verirəm, mən bu sualı yəni. Doğmalarımı, Aysel, doğma adamları redaktor eləmək çox çətindir. Necədilərsə o cürdə qəbul eləmək məcburiyyətindəsən. Yazıya gəldikdə isə sitatları redaktor eləmək çox çətindir. Sitatdır, necə deyibsə, hissi, həyəcanını necə bildiribsə, o cürdə gərək verəsən. Redaktor eləmək olmur. Əlam. Çox təşəkkür edirik. Mənə elə gəlir ki, çox səmimi bir söhbət oldu. Həm gözəl sözlər eşitdik, həm indiyə qədər eşitmədiklərimizi də eşitdik, tənqid də eşitdik. Bütün bunlara onlardan görə... Onlardan da bərk çıxaracağıq. Hə, doğrudan da. Və bütün bu səmimiyyətə görə biz sizə təşəkkür edirik. Və səmimiyyət tək aparıcılar arasında ayrılıqda, tək redaktor, yaradıcı heyət arasında deyil. Səmimiyyət həm də bizim aramızda olduğuna görə gözəl iş ortaya çıxır. Və bu səmimiyyəti bizə ötürdüyünüzə görə biz də inanırıq ki, bunu sizə ötürə bilmişik. Ona görə də hər şey ürəyimizcə, tək sizin deyil, ürəyimizcədir. Buna görə sizə təşəkkür edirik və bütün bu illər ərzində bizim etdiyimiz səhvlərə həm göz yumub, həm göz yummadığınıza görə, yəni bizim o şıltaqlıqlarımıza dözdüyünüzə görə biz sizə təşəkkür edirik. Bəli, yaxşı ki, bu komanda var və yaxşı ki, bu komandada varıq. Bəli, çox sağ olun hər şeyə görə, çox təşəkkür edirik. Biz bugün yaradıcı heyəti qonaq çağırdıq və təbii ki, bunu onları çağırmadan biz mövsümü sonlaya bilməzdik və bizim bugünkü qonaqlarımız Diktaban verilişinin layihə rəhbəri Fəridə Rəsulova və onun gözəl göyçək redaktorları Naibə Qurbanova və Ülviyyə Süleymanovadır. Sizə işlərinizdə uğurlar, çox gözəl istirahət edin, yeni mövsümdə görüşərik deyirik. Sağ olun. Çox sağ olun, təşəkkür edirik sizə, çox sağ olun. Qısa araya ayrılırıq, daha sonra buradayıq. Əziz tamaşaçılar, diktaban davam edir və sözsüz ki, bizim daimi tamaşaçılarımız çox gözəl bilir ki, biri-birinə maraqlı qonaqlardan hər efri zəngin etməyə çalışdıq və bugünkü qonağımız da əminəm ki, bir çoxlarınızın marağına səbəb olacaq. Çünki biz bugün televiziyadan danışacağıq, müasir televiziya necə olmalıdır, müasir televiziyanın tələbləri nədir və elə televiziyada uzun illər çalışan və öz belə deyim, adı altında, imzası altında bir çox layihələrə imza atan bir şəxs qarşımızdadır. Bugün bizimlə bərabər İctimai Televiziyanın direktoru Mavini. Tural sevdim aldı. Tural bəy, xoş gördük sizi. Xoş gördük sizi. Salam Tural, necəsiniz? Salam, salam. Nəhayət siz də bizim studiyaya gələrmişsiniz. Hə, gələrmişsiniz. Tural bəy, mövsüm bitəndə qonaqlar qutananda belə olur. Yox, ona görə. Yeməyin ən dadlı yeri axırda olur axı. Elə də deyirlər. Qreskeynə kotleti, kotleti axıra saxlayırlar. Niyə ki, tortun üzərində olan o albalı kimi. Hə, yaxşı. Albalı say, özümü albalı say. Gəlin, ondan başlayaq ki, müasir dövrdə televiziyanın missiyası nədir? O qədər belə böyük, mübaliğəli danışmaq olar, amma hər şey, bilmirəm, missiya deyək ona, nə bilim, nə adlandıraq. Amma hər şey çox primitiv və sadədir. Missiya deyilən şey artıq məncə yoxdur. Sadəcə əyləndirməkdir və məlumat çatdırmaqdır. Kim nə götürəcəksə artıq insanın özündən axsılır.
telefon baxarımızın qarşımızdır. Sizin qarşınızdadır, mənim yanımdadır. Gizlətmişəm. Niyə qoya bilərsiniz masanızı? Hə, qoymaq olar. Səsini alın yetər. Hə, səsini almışam artıq. Hər şey transformasiya olub, hər şey keçib, bax, bu balaca bir cihazın içinə, elə televiziyanın özü də artıq oradadır. Biz də özünüz görürsünüz ki, həm sosial şəbəkə formatında da fəaliyyət göstəririk, SMS xidmətimiz var, bu o da televiziyanın. Və bütün bizim gün ərzində gedən materiallarımız hamısı sonradan kəsilir, doğranılır, elə diktabanın özündə də verilir bura. Daha çox baxışımızda, daha çox reaksiyalarda, tamaşaçı ilə əlaqəmiz də elə bunun üzərindən qurulur. Ona görə bir missiyamız mı deyim buna, nə bilim, bu axıra qədər formalaşdıra bilmirəm də. İndi mənə elə gəlir ki, biz bax indinin özündə bax bu dönəmi yaşayırıq. Yaxşı, nə olacaq o? Sizcə bu yaxşıdır yoxsa pisdir? Belə bir nə baş verirsə yaxşıdır. Nə baş verirsə yaxşıdır. Nə baş verirsə yaxşıdır. Amma baş verən şey inkişafdır. Hə, inkişafdır, amma bu nəyə gətirib çıxardacaq? Bildiyimiz televiziya və başa düşdüyümüz televiziyanın bəli, bir mənada süqutudur, bir mənada televiziyanın gündəmdən getməyidir, bunu da başa düşürəm. Başqa formada bir televiziya gələcək, başqa bir... Heç kimə indi demək olmayacaq ki, saat məsələn 12-20-də diktaban başlayacaq, otur onu gözlə, heç kim onu gözləməyəcək. Zatən də gözləmir. Mən yəqin ki, bu sizin üçün... Çox sağ olun, biz bunun çox təzə xəbərdir. Yenilik deyil, yenilik deyil. Heç kim oturub özünü televiziya bağlamır. O divarda bir pano kimi, bir şəkil, portret kimi açılmış evlərdə televizora heç kim gəlib saat 9-da oturum televizora baxım. Nə qədər maraqlı film deləsəm, nə qədər maraqlı veriliş deləsəm, heç kim özünü zamanla o cihaza, o televizora bağlamır. Axıra qədər razı deyiləm. Axıra qədər maskaya ona baxırdılar. Maskaya baxırdılar, amma maskanı hardan bilirsiniz ki, televizorda baxırdılar. Televizorda da baxanları çox var idi. Televizorda da baxırdılar, amma YouTube-da da baxırlar. Yəni insan özünü ona niyə bağlasın ki, dərhal ondan sonra YouTube-da var. Orada qutardı, görüb baxacam da, mən istədiyim zamanda, artıq zamanı mən idarə edirəm, mən istəyəndə baxacam. Hamı yatandan sonra baxacam, hamı durandan sonra baxacam, hamı mənim vaxtım olanda baxacam. Başa düşürsün, bu mənim televiziyamdır. Bu tərəfi gözəl. Mən gəlib baxacam. Ona görə televiziya öz, necə deyim, o setka deyirik də, televiziya öz şəbəkəsini qurur, səhər 9-dan axşam 12-yə kimi. Tamaşaçı öz şəbəkəsini qurur, öz gündəmini yaşayır, öz vaxtını yaşayır və bu baxımdan bizim missiyamız yalnız maraqlı kontent yaratmaqdır ki, tamaşaçı istənilən anda əlinə o pultunu mu alıb, televizor, telefonunu mu alıb, istənilən zamanda bizim platformamıza mı, səhifəmizə mi daxil olub, özünə maraqlı olanı tapsın, o platformamızı axtarsın. Bax, missiyamız güman ki, budur. Yəqin. Biraz uzun gəldim, yəqin. Eyvim, biraz uzaqdan yaxşıdır, gəldim, amma olsun. Missiya deyəndə bilmirəm də bu missiya nədir? Bəli, biz tamaşaçı yeganə olaraq operativlik baxımından xəbərlər axtarır, güman ki, bu günləri. Fərqi yoxdur, harada olursun, istərsə video olsun, istərsə istər Telegram kanalda, istər Facebookda, amma xəbərlər hələ də o operativliyini itirməmiş bir mənbədir ki, hə, dərhal orada baş verdi, qoy açım televizoru, hələ ki, o qalıb. Qoy televizoru açım, yəqin indi deyirlər, canlı oradan qoşulublar. Amma insanların, tamaşaçının bir inamı vardır. Yəni, əgər bu məlumatı haradansa sosial mediyadan eşidibsə, onu hər zaman istəyir ki, televiziyadan da eşitsin, hansısa kanalda eşitsin. O inam var ki, o deyirsə, o düz deyir. Hətta elə insanlar da var ki, danışanda deyirlər ki, mən 40 ildə televizora baxmıram. Bir dənə belə bir söz vardır, 40 ildə. Baxsan, 25 yaşı var, amma yenə də 40 ildə. Amma yenə də bütün məlumatlardan xəbərdardır. Haradan alıb, bilirsən ki, televiziyadan, hansısa verilişdən alıb. Sözüm onda deyil. Elə danışdıq əyləncədən, mən istərdim sizin mövqeyinizi öyrənim ki, maraqlı kontent, maraqlı məlumatlandırıcı məzmun və əyləncə arasında balansı necə qoruyursunuz? Və ümumiyyətlə qoruya bilirsiniz bir gəlin onu. Qoruya bilirsiniz. Əyləncəli verilişlər. Gəl ondan başlayaq ki, artıq 5-6 ildir diktaban layihəsi davam eləyir. İctimai televiziyanın möhür vurmuş layihələrindən biridir və indi mövsüm sonuna çatırıq. Bu növbəti mövsüm sonudur. Bu münasibətlə həm heyəti də təbrik edirəm, həm necə deyərlər, o haqq etdikləri istirahətə gedirlər, istirahətdə də uğurlar, xoş istirahətlər arzu edirəm, amma bir şey deməsəm tamaşaçı da mənə bağışlamaz. Mən bu illər ərzində, hələ ki, bura gəlməmişdim,
Bax, vallah, billah, elə bilirdik ki, burada çaydır. Yaxşıdır, doğrudan. Amma sudur. Siz bizim niyə fikirlərimizi açmışsınız? Siz deməyi bizi çox izləmirsiniz. Söz olsun. Biz bax, qurt da qurt bunu içirik, təzdən istəyirik. Çayı elə içə bilmərəm axı mən. Mən nə bilim siz çayı necə içə bilərsiniz? Bu su əməlli baş. Bir ona göre... diktabanın reallığıdır, Tural bəy. Onun hələ çox da görüm, qazdırdı mı heç bunu? Yox, sadə sudur biz yəni. Sadə insanlarıq. Yaxşıdır. Deməli, sual nə idi? Balansdan sual verdim ki, ümumiyyətlə, maraqlı məzmunla əyləncə arasında balansı necə qoruyursunuz? Ümumiyyətlə, əyləncəli verilişləri necə qruplaşdırardınız? Bu nə haqqında sualdır ki? Özür istəyəm. Yəni, bunu qruplaşdırmaq deyəndə ki, qruplaşdırma ya yaş kateqoriyasına görə olur. Bu əyləncə də ki, ya aldığımız verilişlər var, ya özümüzü istehsal edildiğimiz verilişlər var. Kanaldan gedirsək. Mən indi kanalı təmsil edirəmsə və kanal siyasətindən danışırıqsa. İntellektual əyləncəli verilişlərimiz var və ya sadəcə əyləncəli verilişlərimiz var. Hansının ki, daxilinə biz zaten istəyirik ki, hər bir verilişin içində hansısa bir mesajımız olsun. Elə belə olmasın. Hətta sadəcə kiçik bir səyahət verilişlərində də daxili turizmi təşviq eləyən verilişlərdə də hansının ki, bizim dostumuz Əziz və Lubada yeməsəm olmaz verilişini aparırlar artıq neçə ildə, onu da bilirsiniz. Onların da içində hansısa bir əyləncə də olsa, bir marifləndirici element qatmağa çalışırıq. Çünki ictimai televiziyanın həm də bir öz öhdəliyi də var da. Bu sadəcə efir olsun, cəmaat baxsın, çıxsın, kimsə oxusun. Bilmirəm, tamaşaçılar bilirmi, yoxsa yox. Bu studiya həm də Sabahın Xeyir verilişindən, Sabahın Xeyir Azərbaycan verilişindən. Bugün bizim üçün sirlərimiz açmağa gəlmişsiniz. Bilə bilməzdir. Kameralar fırlıyaq, gəl göstərim. Ay, siz arafat edin. Operator durdu. Demək, bax o Sabah verilişi heç kim üçün sir deyil ki, digər dost kanallarımızda, qonşu kanallarımızda səhər açırsan, mahnıyla başlayır, mahnıyla, müəlliyyilə, başqa əhvallarla başlayır. Bizdə bu kontent yoxdur, biz öz istiqamətimizi seçmişik. Necə ki, digər verilişlərdə də. Bax, adını öncə çəkdiyim Əziz Gilin Yeməsəm Olmaz verilişində, o veriliş ümumiyyətlə əvvəldən başlayanda o ölkəmizdə yaşayan milli azlıqlarla bərabər gedib onların həm mətbəxindən, həm yaşam tərzindən tanış olurdular. Sonra bir sezon elə davam elədi, ondan sonra gəldilər... Məşhur gördülər ki, artıq yeməyə maraq var, həm YouTube-da, həm sosial şəbəkədə insanlardan da belə bir təpki gəldi. Getdilər, futbloggerlər deyilən belə bir məşhur adamlar var, bunlarla başladılar danışmağa, ünsiyyət qurmağa. Onun da içində daha doğrusu bir hansısa marifləndirici element qatmağa çalışdıq. Yəni, onun da özü buzu odur. İntellektual verilişlərin öz payı var, onu özünüz bilirsiniz. Zaten... İlahi özü aparıcı. İlahi özü, həmkarınız İlahi aparıcılardan biridir. Və burada vurğulamaq yerinə düşər ki, Kamilə xan da illər öncə belə bir layihənin flagman Kamilə xan aparıcısı olub. Və digər layihələr də belə. Yəni, əyləncənin içinə də hansısa bir marifləndirici element qatmaqla çalışırıq. Heç bir əyləncəni sırf bu gülməlidir, bu nə bilim, əyləncəlidir deyə, gəlin bunu da eləyək, belə bir yanaşma yoxdur. Yaradıcı baxımdan bu mövsüm necə oldu sizin üçün? İctimaidən razı qaldınız, yəni belə qanı elədiniz, elədikləriniz. Yəni bu zəhmət var da, burada böyük zəhmət çox var. Böyük. Yəni hədsiz dərəcədə. Mən sevdiyim bir söz var, titanik zəhmət var. Titanik zəhmət var ortada. Orada da titanik zəhmət var və sözsüz ki, çox böyük razılıq əlaməti də var, amma deyim ki, razı qaldıq, razı qalmadı. Görünür özümüzdə. Niyə? Razı qalsam, axı, biraz yaxşı olmaz. Düz olmaz, daha doğrusu. Yaxşı olar, amma düz olmaz. Bu mövsümdə bizdə ən maraqlı layihələrdən biri hər zaman musiqi layihəsi idi. Doğrudur. Başlandı da, kifayət qədər sezonda oldu. Səhv eləmirəmsə, 10-12 buraxılışı getdi. Maraqlı oldu, amma planlaşdıranda, danışanda biraz dinamik planlaşdırırdıq. Verilişlər mənə elə gəlir ki, biraz yığcam keçdi. Mənə elə gəlir. Amma hamı mənim fikrimi bölüşməyə bilər. Eynən də yaradıcı qrup daxilində ifaçılar da
fikrimi bölüşməyə bilərlər ki, əla. Çünki geri dönüşlər də yaxşı oldu. Tamaşaçılarla da danışırıq, yaxşı rəylər də var. O verişdə bilirsiniz, hələ bir gramofon da oynanılır. Maska layihəsi. Maska layihəsinin çox böyük danışıldığı, çox gözəl uğurları oldu. Hamı danışdı, hamı möhtəşəm oldu. Reyting göstəriciləri o deyildi. Halbuki bizim həmkarlarımız, biz bu layihə olandan, başlayandan öncə bir səfər elədik, işgüzar səfər getdiyi Gürcüstanda bu layihə illər öncə başlayıb. Getdiyi orada bir səfər elədiyi, baxdıq, nə, necə öyrəndik. Oradakı rəqəmlərlə yanaşı dayanlası deyil. Ya bu kim işlər sizi məyus edir? Biraz məyus edir də. Nə qədər əmək qoyursan, amma bu özünü nəticədə, əgər bu işin nəticəsi rəqəmlərdirsə, rəqəmdə özünü göstərmirsə, fikirləşirsən ki, bəlkə nəyisə düz eləmirik. Bəlkə nəyisə yaxşı eləmirik, amma baxırsan ki, yox. Amma siz özünüz verilişin əvvəlində söylədiniz ki, yəni ki, çox adam televiziyaya baxmır. Yəni özünü televiziyadan asılı bir hala gətirib çıxarmır. Yəni YouTube-da onu sonra izləyir. Bunu mən özüm dedim. Başa düşürsünüz, bunu mən özüm dedim. Bunu hamı desə mən də rahatlaşaram. Axı bunu mən özüm deyim. Mən özüm özümə nə qədər təskinlik verir. Ki, hə, sakitləş bunu. Hər şey reytingdən asılı deyil. Hər şey reyting deyil. Sakit. Bu o qədər də. Mən demirəm ki, biz reytingləri qırmalıyıq. Yox, reytinglər kifayət qədər reytingli verilişlər var kanallarda. İnsanların marağını zəbt eləmiş başqa verilişlər də var. Amma bilmirəm, axı maskadan hamı danışırdı. Hər yer danışırdı. Hər kəs danışırdı. Yəni, hətta Kamilə də bu layihə də var idi. Biz daha rəqəmlər çox... Çox olmalıydı. Mənə elə gəlir, çox olmalıydı. Mən bilmirəm. Sən maraqlısı oydu ki, digər kanallarda belə, məsələn, adətən necə olursan başqa bir həmkarını görəndə, həmkar elə vid eləyir ki, sanki xəbəri yoxdur, sən heç harada işləyirsənsə də, nəm hansı verilişlər var. Amma maska haqqında həmkarlar belə, digər qonşu kanallar, dost kanalların dost aparıcıları, nə bilmə, işçiləri hamısı danışırdılar. Unikallığı biz sizinə deydi bu layihənin, həm də maska haqqında yəqin çox danışdıq. Danışmışıq bu günə qədər. Amma unikallığı o idi ki, bu layihə həm uşaq baxırdı, həm böyük baxırdı. Bəli. Uşaq bir oyuncaq, bir gəlinci, kukla tərəfindən baxır ki, bu nə Molla Nəsrəddindir, bu nə kəpənəkdir, bu nə, bilməm, orada cəngavərdir. Böyük də bir detektiv oyunu kim baxır ki, bunun arxasında görəsən kimdir, bu nə ipucudur verdilər, bu nə idi, bu nə, bax, belə bir oyun kimi baxırdı. Yəni, ona görə böyük də, kiçik də, hamı oturub belə baxırdı. Və hamı müzakirə edirdi, nəticədə rəqəmə gəlib çıxırdıq. Bax, belə bir, mənim üçün bir disonans vardı. Yəni, bu, tuta bilmədiyim bir uyğunluq var. Niyə yalan deyim? Ona görə məndə narazılıq yoxdur deyildir. Naibə xanım, eşidirsinizmi? Eşidirsinizmi? Gelir də, gelir. Mesajı attım. O eşidir, hər şey eşidir. Özü burada olmasa da hər şey eşidir və görür. Və deyirsiniz rəqəmlər. Deyirsiniz rəqəmlər, deyirsiniz ki, baxış. Onda bu halda reyting yoxsa ki, yenə də zövqü formalaşdırmaq? İkisinin arasında qalsa. Yox, sözsüz ki, zövqü formalaşdırmaq. Sözsüz ki, zövqü formalaşdırmaq. Mən açıq sizə deyim, mən televiziyada 2000-ci ildən işləyirəm də, 2000-ci illərdən. Artıq 24 il olur da, 24 il olur. 2000-2020. Mən əksər işlədiyim verilişlərin əksəriyyəti reyting verməyib. Niyə yalan deyim? Çünki... Bəlkə problem sizdədir. Vallahi, bəlkə də. O da ola bilər. Biz Kamilə xanımdan hətta bir başqa bir layihədə də işləmişik, 5-ci eləmi. Ora gələcəm. Orada da reyting yox. Onu da tərifləyirdilər. Hamı tərifləyirdi. Tükanda, orada, burada, ziyalı, böyük, balaca reyting yox idi. Öldürür deyirsiniz. Eyni tamaşaçıdır, həm 5-ci elementə də baxır. Düz deyirsən. Elə həmin maska... Mən Kamilə görə baxır. Yox, eyni tamaşaçı. Eyni tamaşaçı. Mən onu çözə bilmirəm, valla. Mən yalandan deməyim. Mən onu çözə bilmirəm. Cuman kimdəsin, onun çözümü var. Tamaşaçının yaşından əlaqədardır bu. Tamaşaçının indi məşğulluğundan əlaqədardır bu. Onu ölçən institutlar var. Amma bu, yenə deyirəm, son tendensiyalar insanların telefonda və ya platformalarda baxmağı,
və nəticədə bizim əldə etdiyimiz, yəni bizim biraz zarafatla danışaq, amma bu nəticədə böyük bir biznesin bir hissəsidir axı. Bütün reklamlar, bütün böyük şirkətlər, ölkəmizdə fəaliyyət göstərən o konsorsiumların bütün qolları, reklamlarını sırf o reyting göstəricilərinə görə yerləşdirir. O reyting göstəriciləri zəif olduğuna görə də tutalım ki, bizim bax bu böyük məbləğlərdə başa gələn Maska kimi layihələr, Səs Azərbaycan kimi layihələr, beynəlxalq layihələr ki, hansı ki, biz əldə edirik ictimai televiziya olaraq. Orada reklamın payı o qədər də böyük olmur. Bax, o reklamın payının böyük olması üçün lazımdır o rəqəmlər. Mənim sualım canlı efirlərlə bağlıdır ki, bütün canlı efirləri birləşdirən ortaq cəhət nədir onların canlı olmasından başqa? Mənim üçün bu sual tək canlı efir yox, ümumiyyətlə bir veriliş anlamda, bir layihə, bir buraxılış anlamında verilə bilər. Mənim üçün bir layihədə həyəcan yoxdursa, o layihədə ümumiyyətlə bir ruhu deyək də, layihənin ruhu yoxdur. Yoxdur. Alınmayacaq o. İstəyirsiniz bu canlı olsun, istəyirsiniz qeyri-canlı, yazıda geçsin bu layihə. Amma onun da bir qədəri var da, həddindən artıq da həyəcan hər şeyi vurub məhv eləyə bilər ki, mənə lazım olmayan yerdə o qədər həyəcanlanan adamlar gördük ki, gəldilər, mən burada lap özümü itirdim. Sözü deyirsən, adam sözü eşitmir həyəcanından. Belə bir şeylər də olur. Ona görə qulaqlar fikirləşilib də buradakı oradan redaktor söz desin ki, sən özü ələ al, bu belə olmayıb, bu belə olub, sualı düzəldəsən. Bütün işin məğzində münasibət durur. Adam və yəni aparıcı da dediyimiz tamaşaçı ilə bütün heyət, televiziya arasında bir sima var. Sizin vəziyyətdə bu 3-4 simadır. Tamaşaçı heç vaxt demir ki, bu layihənin rəhbəri var. Tamaşaçı heç vaxt demir ki, bu layihədə məsələn, qonaq var. Məni heç kim onsuz da yadda saxlamayacaq, nə qədər nə danışsam da. Bu layihənin, nə bilim, rejissoru var, asistenti var, texniki heyəti var, operator da deməyəcələr, üzr istəyirəm. Amma aparıcı layihənin simasıdır, layihənin özüdür. Layihəyə nə qədər hakim olsa aparıcı. Biz bütün hamı ilə danışırıq və son dövrlərdə, yəni növbəti mövsümün verilişlərini, layihələrini müzakirə edəndə bunu misal gətiririk. Mən bilməm indi nə qədər doğru olacaq daxili sirlərimizin açılması, amma müəyyən verilişlərdə, hətta bizdə də, başqa kanallarda da hiss olunur ki, tamaşaçı aparıcı, üzr istəyirəm, layihəyə tam hakim deyil. Elə bil ki, layihə mənim deyil, mən müvəqqəti gəlmişəm, bunu aparıb çıxıb gedəcəm də. Yəni, burada deyilən sözün məsuliyyəti də mənim deyil. Mən əvvələr yadınızda da diktor deyilən bir anlam var idi. Mən diktoram, mənə nə kağızda nə veriləcəksə oxuyacam, redaktor var idi da, o baxardı, düzəldərdi. Amma bütün bildiyimiz müəllif verilişləri, bax, filmlər var, hansın ki, bizim məndən öncə indi çıxış eləmiş dostumuz Fərdə Rəsulova da daim stat gətirir o Morning Show HBO platformasının kanalının səhər şousu haqqında bir filmi. Ürəyim gedir o film üçün. Davamı çəkilir. Davamı haqqında xəbərim yoxdur. Mən elə birinci sezonu baxmışam. Amma ikinci sezonu da var onun. Bəli, var. İkinci sezonu bu yaxında çıxıb. Demək, onun orada aparıcı necə hazırlaşır, sözünü, hər sözünün davasını redaktorlar necə aparır ki, mən bunu belə deməliyəm. Niyə? Çünki mənə qulaq asacaqlar da, mənə eşidəcəklər. Mən belə deməliyəm ki, məni başa düşsünlər. Sən dediyin kimi desəm, mən onu elə deməyəm, artıq mənim sözüm olmayacaq. Mən onu elə deyə bilmərəm də, mən elə danışmıram axı. Mən çünki buradan çıxıb gedəcəm və dediyimin davamını orada danışmalı olacaq. Mənim elə fikrim yoxdur. Mən burada durum bunu belə deyim ki, bilirsiniz necə. Adi hava proqnozu haqqında insanlar çıxır saatlarla mühazirə söylüyor, danışır və həmin o hava proqnozunu bağlayır başqa mövzulara. Ki, bax, proqnoz burada, nə bilim, qasırğa keçəcək və bilirsiniz, həmin zona da indi başqa hadisələr baş verir və onu ictimai-siyasi hadisəyə bağlayır. Bu belə, insan başa düşürsən ki, hər tərəfli mövzuya hazırlaşır. Amma bəzən bizim televiziyanı açırsan ki, yox, insan faktın konstatasiyasından məşğuldur. Yağış yağacaq. Təsdiq olsun ki.
nə bilim, bu hadisə baş verəcək, baş verəcək. Bəlkə bu təkcə aparıcının günahı deyil. Yox, qətiyyən, mən deməliyim ki, tək aparıcının, amma həm də aparıcının da. Çünki mən televiziya baxanda onu görəcəm ki, tamaşaçı tək aparıcının günahı deyil. Əlbəttə ki, burada təhsilin də günahı var, dərinə getsən. Amma mən ona görə söhbətə əvvəldən başladım ki, biz televiziyadan danışırıqsa, tamaşaçı yalnız aparıcını görür axı. Tamaşaçının nə vecinə də orada redaktor var, tamaşaçı nə, o niyə düşünməlidir ki, bu aparıcı o təhsili alıb yoxsa almayıb? Tamaşaçını niyə düşündürməlidir ki, bu yəni, aparıcı hansı yoluna? Digər reallıq da var da, Tural. Digər reallıq da nədən ibarətdir ki, məsələn, söhbət getmir bu dəqiqə bu kanalda. Ümumiyyətlə, reallıqdan söhbət gedir. Hə, ümumiyyətlə, söhbət ondan gedir ki, deyək ki, hər hansı bir aparıcı, hər hansı bir kanalda o təkcə o öz maddiyyatını qorumaq üçün çox hallarda təkcə efiri ilə məşğul olmur. O səs yazır, nə bilim, o nə bilim, tədbir aparır, o oradan teatrada qaçıb, nə bilim, dovşan rolünü oynaya bilər, belə hallarda olur. Yəni, o halda sanki tamamilə özünü birləşdirib, bütün fikirlərini toplayıb, bütün gücünü toplayıb, elə bil ki, bir sahəyə ötürə bilmirdi. O, elə bil ki, yarım yapalaq qalır. Biraz orada, biraz burada, biraz burada, biraz orada. Çünki bu ümumi bir reallıqdır ki, bunun bu səbəbi də var ki, o həyatını da daha gözəlləşdirmək üçün 3-4 sahələrdə özü sınamalıdır. O, hər 3-4 sahədə özü olsa, o rolu oynamasa, yəni nə man olar ki, hər yerdə eyni adam olsun? Bax, gən soruşaq da Aysel xanımdan ki, siz hər yerdə olanda sizə nə man olur özünüz olmağa? Heç nə. Sizə nə man olur özünüz olmağa? Yox, siz necə? Mənə heç nə mani olmaya bilər, amma istənilən halda axı mənim resursum azalır. Mənim resursum azaldı. İndi Aysel məndən cavandır, o heç nə deyə bilər. Yaxşı, yox, resurs məsələsi. Mən yenə su içeyim. Neyse. Söhbət bu hava aparıcından gedir də. Bu kimdirsə hava bu gün belədir, elədir. Ondan gedir. Söhbət ona qoşulmuşuq. Düzdürmü? Sadəcə olaraq mənə elə gəlir ki, bu belə situasiyalarda ondan istənilən odur. O da öz inisiativa göstərmir biraz əvvəl Nurlana dediyi kimi. Nəticədə belə quru bir kontent çıxır ortalığa. Amma inisiativada nakazuyma da deyirlər. Belə bir şeylər də var. Yəni ona görə reallıq var ki, bəzən sən aparıcıya sadəcə deyirsən ki, mənə bu lazımdır. Artıq heç nə lazım deyil. Özündən heç nə çıxartmaq lazım deyil. O da sənin nə istəyirsən, onu da verir. Və elə onun da, türklərin bir sözü var, kapasitesi ondan artıq deyil. Ona görə o sənin istədiyindən artıq vermir. Əks halda o inqilabçı olsaydı, o yenilikçi olsaydı, o səninlə mübarizə aparıb, yox, mən bunu da eləmək istəyirəm, deyərdi. Onu desəydi, onun yeri orada deyil, tamam, başqa bir yerdə olardı. Mən belə fikirləşirəm. Tamam, elə doğru. Mən razıyam. Belə. Mən razıyam. Doğrudan elə hallar da olur. Elə hallar da olur ki, insan daha çox idarə olunan adamdır da. Gəlir ki, məni idarə edeyim. Hə, ram olur. Məni aparın, istiqaməti göstərin. Siz hara desəz, onu da tempi də göstərin, mən o tempi ilə gedəcəm o istiqamətə. Amma elə insanlardan çalışmaq da çox asandır, deyilmi? Yəni, nə deyirsən, onu da bir... Amma layihədən layihə asılıb da. Təsəllün ki, iki nəfərin işini görürsünüz də. Həm onu hazırlayırsan, sonra da oturub onun həyəcanını yaşayırsan ki, görüm, sən verdiyin tapşırığı yerinə yetirəcəyimi. Sabah da səhv eləyəndə belə adamların belə bir şey var ki, sabah da o səhvini deyəm ki, siz dediniz də. Hə, doğrudur. Siz dediniz, bax siz özünüz də düşdünüz axı. Axı siz mənə demədiniz bəs belə elə. Bir gün də sənin işin çıxa bilər, sabah çıxıb gedə bilərsən, siz dediniz belə o. Hələ indi hər adam da maksimal boss olmur axı, səndən də boss adam var. Bəli. Sən çıxıb gedəndə o ondan qalanda aranızdan sən... Yox olun. Yox olun, bir iş üçün, bir toy üçün sən çəkiləndə onlar arasında qalanda bu zümrədəki adam bossa gəldi deyəndə ki, misal, o dedi ki, belə. Hə, o dedi belə. Yoxsa mənə nə var, mənə deyin özün elə, mən özüm eləyim. Abşur dünən deyin ki, siz deyin mən eləyim, siz deyin mən eləyim. Məsuliyyəti, o bəlkə də məsuliyyətdən qorxmaqdırmı, məsuliyyətin altına girməkdən çəkinməkdirmi. Yəni... Bizə indi dedilər. Belə gətirsə, at çəkəcək, yemiz. Baxa, bizə indi dedilər. Mən demirəm, bizə indi dedilər ki, biz qısa araya keçməliyik. Aha. Bizə dedilər. Məndən olsa keçməzdir. Ömür boyu istəmişəm reklam elan edeyim. Buyurun. Diktaban verişində qısa aradı reklamlar. Sonra qayıdın. Elə sirlər açacam sizə. Diktaban davam edir, əziz tamaşaçılar və biz bugün televiziyadan danışırıq. Televiziyanın sirlərini bizə Tural Sevidmalı açır. Magistr. Mən şəxsən, özüm Azərbaycan televiziyasının
dühası. Niyə də yox? 24 il. Gəlin. 25 artıq yubileydi. Bəli, gəlin elə həmin bax bu 24 il ərzində ərsəyə gətirdiyiniz layihələrdən danışaq. Biz az öncə 5-ci elementin adını çəkdik. Daşda daşın adını çəkdik. Çox üzr istəyirəm. Mən sir söz vermişdim tamaşaçılara. Buyurun, buyurun. Gözləyirik. Sizə bildiniz zarafatdır. Buyurun. Yo, yo. Bir sir açmalıyam mən bu gün burada. İctimai televiziyada artıq 6 ildir yayımlanan Dikdaban verilişinin hələ indiyə qədər belə bir maraqsız qonağı olmamışdır. Bu birincisi. Bu birincisi. Bizim yerimizi danışmır. Xahiş edirəm, mənim sirlərimi müdaxilə eləmir. Zarafat edirəm, bu sir deyildi. Sirri indi göstərəcəm, getdik. Hara gedirsiniz? Mən sizə bu yaq demişdim ki, burada. Aha. Sabah xeyr, Azərbaycan verilişinin həm də dekorasiyası var. Bax, o buradır. Biləsiniz, bu abiyon belədir. Abiyon, demək, bax, buradır, bura. Orada şüşə arxasında redaktorlar əyləşir. Bax, qapı burdandır, bax, bu dəqiqədər. Bu bizim qrimyorumuz. Bax, oradan salamlar. Rejissor orada. Tural, məncə elə bu tərəfini göstərsinlər, qrimyorun dişləyir. Qrimyorlar belə daxil olurlar. Qrimyorlar belə daxil olurlar. Bu verilişi sizə hələ belə göstərən olmamışdır. Olmayacaq da. Olmayacaq da. Veriliş gelir. Kaş ki bir yerde pavyon. Bunu xahiş edən montaj eləməz. Bütün bu sirlər hamısı çox gözəldir, amma mən istərdim ki, ümumiyyətlə, bugünə qədər televiziya sayəsində gördüyünüz, ərsəyə gətirdiyiniz layihələri xatırlayaq. Bir neçəsinin adını çəkdik, 5-ci element, Dadaş Ninski. Başqa hansıları xatırlamamız yaxşı olar? Bu yaxın keçmişdir. Uzaq keçmişə getsək bizim... Yoldaşlarımızla ilk təcrübəmiz hətta bizim INS kanalından qayğanaq verilişindən başlamışdı. İlk televiziya təcrübəmiz. Ondan əvvəl QVN təcrübəmiz olmuşdu. Ondan sonra M Group Production vardı. Murad Dadaşovun rəhbərliyi ilə o vaxtı biz həm Mərd Show layihəsində istəyirdim. Çox maraqlı layihə idi. Çox maraqlı. Ondan sonra uzun müddət bir 18-19 buraxılış maşın show oldu. Maşın çox həyəcanlı idi və biz orada da bir yerdə idik. Orada da bir yerdə. Mən iştirakçı idim, siz... İştirakçı deyildim. Deyildiniz. O vaxt mən ulduz deyildim. İndi artıq demək olar. Bax, belə bir layihələrimiz oldu. Sonra filmlər var, bədii filmlər var, sənədli filmlər var. Orada gələcək. Hə, belə bir tarixçəmiz var. Maraqlıdır ki, o dövrdə reallaşdırdığınız layihələrin rəqəmləri sizi qane edirdimi? O dövrdə bəli, cəmaat televiziya baxırdı. Baxırdı. O vaxt cəmaat televiziya baxırdı. O vaxt cəmaat qaçırdı televiziya qarşısına. O vaxt, dediyim, bax, o tendensiya var idi. Axşam 9-da efir var, saat 11-də efirə baxmışıq. İnsanlar küçədə ilk olduğumuz o aynəs zamanında olduğumuz efirdə çıxdığımız kanal, yayınız kanalda yayınlanan verilişdə bizi küçədə tanıyırdılar ki, dünən sizi efirdə görmüşük. Dünən sizi efirdə görmüşük. Küçədə heç vaxt yadından çıxmaz o şey ki, sadəcə tamaşaçı başa düşmürdü ki, uşaqları deyirəm, nə? Bilmirdilər ki, efirdə gördüyü adam elə bilirdi, həm mahnı oxuya bilər, həm verilişə apara bilər, həm zarafat edə bilər, hər şey edə bilər də yəni. Görürdü, deyirdi. Aha, mən sizi efirdə görmüşəm. Bir də mahnı oxu da. Amma mahnı necə oxuyur? Mən heç olum, utansan gedək padiyezdə oxu. Mahnı niyə oxumalıyım? Bizim biraz istiqamətimiz həm yumora köklənmişdi deyə çox maraqlı hadisələr olmuşdu. Yəni, belə bir keşməkeşli həyatda. Çox gözəl. Tural, bu mövsümdən danışdıq. Əslində, çox böyük proyektlər oldu. Rəqəmlər də onun üzərində eyni uğurla getsəydi, daha xoş olardı. Elə bir daha nikbin danışardıq. Amma mən əminəm ki, bütün bunlara baxmayaraq, yeni mövsümə bəlkə də bugündən belə hazırlıqlar başlayıb. Bəlkə də biraz... Başlayıb, bəli. Hə, yəni bu sizə həvəsdən salmamalıdır da əsla. Yəni, bir komanda olaraq... Yanlış bir fikir yarana bilər ki, rəqəmlərlə oturub-durub nəfəs alırıq. Yox, yox, əsla, elə deyil. Rəqəmlərin elə olmağı mən dedim şəxsən. Sual oldu ki, razısınızmı? Mən rəqəmlərdən sadəcə özüm narazıyım. Amma reallıqdır. Bundan da barışıb, işimizi davam edirik. Şükür Allaha. Yəni, söylədiniz ki, böyük zəhmətin müqabilində. Hə, böyük zəhmətin müqabilində alınmadığı biraz məni məyus edir. Amma bu heç də məyus olmaq üçün, ümumi işdən dönmək üçün,
planlardan geri çəkilmək üçün heç də səbəb deyil. Hə, bu əladır, çünki tamaşaçıda çaşqınlıq yarana bilər. Yeni layihələr, yox, qətiyyən. Sirləri açmadan bir qədər yeni layihələr üzərində işlər də davam edir. Aha. Yeni beynəlxalq layihələrin, beynəlxalq miqyaslı layihələrin alınması üzərində işlər, danışıqlar davam edir. İctimai televiziya bilirsəm, Avropa Yayım İttifaqının üzvüdür. Onlarla sıx təmasdayıq. Bu yaxınlarda bir səfərimiz oldu. Üstünü açmayacağam sirri. Yəni beynəlxalq bir layihənin baxışlarına getdik, tanış olduq. Onun Azərbaycana gətirilməsi üzərindən hansı danışıqlarımız. Eşitmədi yadını, yəqin demədim, ona görə eşitmədim. Hə, bu onun üzərindən danışıqlar gedir. Biz yəqin bu payız hər payız olduğu kimi böyük bir MIPCOM deyilən bir sərgi festival formatında bütün layihələrin sərgiləndiyi Kanda keçirilir. Kanda olan, bəli. Ora bir delegasiyamız yollanır və orada fikir mübadiləsi, bir layihələrin baxışı keçirilir. Ora yenidən bir delegasiyamız yollanıb, orada yeni layihələrə baxış keçiriləcək, olan baxışların bir təftişi olacaq yenidə. Yəni, iş öz axarınla davam edir və yeni seriallar gələcək. Ötən seriallarımızın davamı olacaq, ən uğurlularının güman ki, hətta bəziləri artıq çəkilib, bəziləri indi çəkiliş prosesindədir. Tamaşaçılar gözləyirdi, yazırdılar ki, bunun davamı gələcəkmi, davamı gələcəkmi. Bəzilərinin artıq sosial şəbəkədən xəbərləri var. Bəziləri haqqında danışıqlar indi gedir. Yəni, iş necə ötən mövsümlər gedirdisə, elə də davam edir və yeni layihələr də gələcək. Çox gözəl. Mənim bir sualım var və çox xahiş edirəm, bu suala cavab verməzdən əvvəl diqqətlə fikirləşin, çünki altı göz baxır sizə. Diktaban deyəndə ilk ağınıza nə gəlir? Diktaban məndən 5 il əvvəl soruşsaydılar, bu bir qardrob elementi, bir ayaqqabı gələrdi. İndi bax, vallahi billahi veriliş gəlir. Diktaban deyəndə ağlama veriliş gəlir, ayaqqabı yox, veriliş gəlir. Və bu əl-əlvan, rəngarəng, özü bilirsiniz, bu layihənin rəngləri də, dekorasiyası da xüsusi bir janrdadır, bu pop-art üslubunda olması da belə bir rənglər partlayışı kimi adamın gözünə elə bir, beynin elə bir reaksiya verir ki, bunu yadda saxlamamaq. Tamam, indi qalmaq şeydir deyəsən, mücəş bilir. Yadda qalmamaq kimi belə bir lüksu yoxdur bunun. O qədər maraqlı qonaqlar, o qədər bu illər ərzində, amma bu gəldi, keçdi buradan ki, çox danışıldı da. Mənim bir şey yadımdadır ki, bu layihə boyu bir kim idi deyəsən, Brilliant xanım idi. Daha haradasa müsahibə vermişdi. Heç bizim kanala da aidiyyatı olan müsahibə deyildi. Ki, televiziyada ən bəyəndiyim veriliş diktaban verilişi. Ya, nə gözəl. Öyle müsahibəni oxudum, gəldi ki, televiziyadan bəyəndiyim veriliş diktaban verilişi. Oradan başa düşdüm ki, bu veriliş, hətta deyirlər, bizim xalq artistləri, müğənilə gec oyanırlar, dururlar. O vaxt da veriliş səhər saat 10-da gedirdi. Səhər saat 10-da gedirdi, demək ki, oyanırdılar da, baxırdılar da, maraqlı da gəlirdi. Və çox gözəl sual idi və maraqlıdır ki, ümumiyyətlə, bax, bu sualı şəhər sakinlərinə Lübo ünvanlayarkən onlar hansı cavabları bizə təqdim ediblər? Gəlin birlikdə işləyək. Diktaban verilişinin 5-ci mövsümünün tam sonuna gəlib çıxmışıq. Buradan bütün komandamıza təşəkkürümü bildirmək istəyirəm. Həmçinin həmkar qızlarıma, bizi izləyən daimi tamaşaçılara çox sağ olun ki, bizimlə oldunuz. Sizə gözəl yay tətili arzu eləyirəm. Bugünə özəl olaraq istəyərdim ki, sualımız da fərqli olsun, tam bizə aid olsun. Gəlin bir yerdə maraqlanaq. Diktaban dedikdə ilk olaraq insanların ağlına nə gəlir? Diktaban deyəndə ilk ağlıma gələn olur ki, yerişdə adam narahat olur, sonra ayaqları incidir. Sonra insan müvazinətini itirir, belə deyək də. Rahatçılığı pozulur, mən belə fikirləşirəm. Mən elə biləm ki, hündür daban ayaqqabı. Qadın ayaqqabısı. Başqa, düşünün. Diktaban, elə ancaq qadın ayaqqabısı. Yəni, hündür daban ayaqqabılar. İlk olaraq ağlama qadınların ayaqqabısı gəldi. Qadınların ayaqqabısı deyildi yadına görə. Yaxşı düşünün, bəlkə başqa bir şey. Başqa bir şey yoxdur. Diktaban deyiləndə ilk növbədə hündür daban ayaqqabı, tufli bu gəlir ağlama. Ayaqqabı. Nə ayaqqabısı? Xanım ayaqqabısı.
Qadın ayaqqabısı. Təbii ki, ilk əvvəl İTV-nin çox intellektual bir verilişi diktaban bizim gözəl xanımlarımızın apardı və hər dəfə çalışıram heç bir verilişi buraxmayım. Buraxanda da mütləq YouTube-da onu tapıb izləyirəm. Çünki doğrudan o xanımlar çox maraqlı problemləri qoyurlar qarşıya və həll eləməyə çalışırlar. Bəzən elə olub ki, yeni məlumatlar almışam oradan. Yəni, çox sevirəm o verilişi və qızlara da uğurlar arzu eləyirəm. İnşallah heç vaxt, yəni, bitməsin. Qəfildən sən kişilərdən sorsan ki, diktaban deyəndə ağlına nə gəlir? Onların qadın ayaqqabısı demələri çox normaldır. Yaxşı, yaxşı, yaxşı. Amma desin ki, bəs belə bir veriliş var, onda deyilər ki, hə, bilirik də. Hətta Luba belə sorğu edəndə, onlara bir işarə verəndə başa düşüblər o işarədən. Daha başqa nə işarə verəcək? Dedi diktaban, bəs başqa. Bir az da fikirləşin. Hər şey dedi də. Mənə bu vəziyyətdə ən çox ləzzət edən bir söz nədir? Siz dedincə bizim Kərimin ürəkdən gülməyi. Elə bir ki, ürəyində yax kimi yayılır və bütün pavilyona da səsi yayılır. Mən razı deyiləm. Bizə baxırlar da, yazırlar da, izləyirlər də, xoşlar da gəlir. Bax belə. Neyse, özümüzü sakinləşdirəm. Mən özümü bir antagonist yerinə qoymuşam. Elə bil ki, mən diktaban əleyhidarıyam. Gəlmişəm, oturmuşam. Hə, gördünüz? Dedi, baxın, baxmırlar. Baxmırlar. Bu da bir sübut, ha? Amma biz sorğulardan gündəlik olaraq tamaşaçılara suallar verirdik və onlara verilən cavablardan... Diktabanın birinci tamaşaçısı mənəmi. Və o cavabların sayından bilirdik ki, bizə nə qədər baxırlar. Hətta onların arasında elə kişilər də kifayə qədər çoxdur. Tural bəy, biz az öncə filmlərdən, seriallardan filan danışdıq. İstərdim ki, senari müəllifi kimi çıxış etdiyiniz filmlər, seriallar filan olub. Onların sözü ki, tamaşaçılar izləyiblər, baxıblar, bilirlər hansı seriallardır, hansı filmlərdir. Amma bu aralar sanki gözləmə rejimindəsiz. Yoxsa enerji yığırsınız? Yox, birini hazırlayırıq. İnşallah yeni mövsümdən olacaq bir serialımız olacaq. Senari müəllifi kimi çıxış edəcəksiniz? Senari müəllifi kimi, həm müəllif kimi, belə deyək, ideya müəllifi kimi yazmışıq. Belə bir maraqlı ideyası var. Amma bilmirəm, onun nə dərəcədə demək olar, yoxsa yox. Hələ ki, çəkinişləri başlamayıb. Bu yay ərzində baş tutmalıdır. Bu xəbər bizi çox sevindirdi. Çünki elə bir biraz çox pauza oldu. Pauza oldu, çünki biraz... Ən sonuncu işiniz hansı idi? Ən sonuncu işim elə... Qız qalası, yox. Hə, qız qalası. Hə, qız qalası. Sizin nə yaxşı yazılır. Mənim heç yadımda deyil. Görürsünüz, biz hazırlaşırıq referi elə belə deyil. Hə, qız qalası. Elə bilirdiniz ki, biz hazırlaşmırıq. Qonaqlarımız elə qəşəyin hazırlaşırıq ki, tanıyırıq. Qız qalası, düzdür, qız qalası. Xeyirli olsun, gözləyəcəyik. Mən də gözləyəcəm. Uşaqlar başlayırlar hazırlığa və yəqin ki, iyunun axırından artıq çəkilişlər başlamalıdır və yayımlar gələn mövsümdən yayınlanacaq. İctimai televiziyada. Uğurlar. Və Tural, bu verilişin 5 mövsüm ərzində ənənəvi bir sualı olub. 6 mövsüm ərzində. Bu verilişin 6 mövsüm ərzində ənənəvi bir sualı olub. Hansın kimi heç vaxt verməmişəm. Yəni, bu il olmayıb o sual, amma bunlar əvvəlki illərdə olub. Ona görə mən həmin o ənənəvi sualı ünvanlayacam, amma oxuyacam. Çünki burada sözlər belə gedir. 5 dəfə çaşa bilərəm. Gəl oxuyum da. Onları elə eləyim. İstəyir sözümü oxuyum. Yox, mən oxuya bilərəm. Gəlin, oxuyum. Ənənəvi sualımızsa bundan ibarətdir, Tural müəllim. Sizcə, hansı mövzuların üzərində diktabanla gəzmək olmaz və ya diktabanlı ilə müzakirə etmək olmaz? Mənim üçün bir mövzu yoxdur. Yoxdur? Yoxdur, ümumiyyətlə yoxdur. Yox, yox. Bir indiyə qədər belə bir mövzu olmayıb ki, o mövzunun burada yeri olmasın və diktaban layihəsi çərçivəsində müzakirə olunmasın. Burada kifayət qədər. Həm ictimai-siyasi mövzular müzakirə olunub, həm yeri gələndə məişətdə baş vermiş digər problemlər müzakirə olunub. Bu diktaban layihəsinin öz prizması var, öz çərçivəsi var və bu çərçivədən baxanda bütün mövzular xüsusi kontekstdə, xüsusi aspektdə işıqlandırılır və belə bir mövzu yoxdur ki, diktabandan və diktabanlı xanımlar tərəfindən müzakirə oluna bilməsin. Ona görə mən belə bir mövzu bilmirəm. Yəni, kimsə belə bir cavab veribsə ki, yox, burada belə bir mövzu müzakirə oluna bilməz məncə. İnanmıram ki, elə bir... Redaktorumuz Zülviyədir ki, olmayıb belə bir heç vaxt. Onda mən bu ənənəni saxlayayım, ənənəni qoyqasım və mən də deyim ki, yox, belə bir
mövzu yoxdur. Doğrudan da ağlıma gəlmir. Sizin özünüzə desələr ki, bax, artıq neçə illərdir bu layihədəsiniz. Neçə ildir artıq diktaban başlayıb? 6 il. 18-dən də, 18-dən. 6 ildir. 6 ildir. Siz də artıq... 6 ildir. Doğrudur mu? Aha, bəli. Nurlan xanım və Kamilə xanım indi bu mövsümdən güc qatdıq gücümüzə. Amma Aysel xanım gəldi, bir ara ayrıldı, sonra təzədən qayıtdı, gəldi. Sizcə, sizin özünüz necə düşünürsünüz? Elə bir mövzu ola bilərmi ki, bu layihə çərçivəsində müzakirə olunmasın? Mənim hətta yadımdadır ki, bu layihə formatından biz ölkə başçısının hansısa səfərlərinə qoşulmuşuq, ora şəhərlər olub. Və hərbi paradı idman müzakirə etmişik, şəhər etmişik. Qarabağda stadion. Hə, bax, belə ki, qoşulmalar olur. Yəni, hansı mövzu ola bilər ki, burada bura hər tərəf yersiz olsun? Yox, bütün mövzuları, yəni bütün mövzuları biz müzakirələmişik, qonaq çağırmışıq. Yəni, mənə elə gəlir ki, bu layihə davamlı olmalıdır. Onda bir-bir sizə sual verim, hər zəni. Kamilə xanım, sizin üçün ən yadda qalan efir hansı oldu bu bir il ərzində? Bir il ərzində. Ən yadda qalan qonaq, ən yadda qalan biz efir. Biz onu müzakirə edirik. Mən olmamışam, mən olmamışam. Mustafa Çəmənli. Elə şirinidir, elə səmimidir, elə vətənpərvər, yaxşı mənada şirin, yaşlıdır, ziyalımızdır, yazar, publisist. Demək, bu Qarabağ xanlarından, bəylərindən elə şirin danışır, elə gözəl, elə təsvirlərlə danışır. Meşənin yaşıllığını, bulağın nə bilim buzunu. Mən oturmuşdum, elə bilirdim ki, belə bir qarşımda bir... Nə bilim, Dədə Qorqud obrazında olan bir insandır və mən də hələ də balaca bir qızam. Tonqalın kənarında oturmuşam, ona qulaq asıram. O qədər ləzzət eləmişdi mənə. Gözəl. Bəs ən uğursuz qonağınız kim oldu? O qonaq gəlməyib. O qonaq gəlməyib. Hələ bu efiri qutaraq. Uğursuz məndən soruşursan, sonra qızlara keçirik. Bir-bir soruşacağım. Uğursuz yox. Yox, ən xoşunuza gəlməyən. Hiss elədiniz ki, yox. Gərək bu qonağa sadə ötənəməyəm. İndividual yanaşım, yoxsa ki, belə... İndividual, sən söz üçün. İndividual olur ki, nə böyrək həkimi, nə danışdım mən böyrək həkimi ilə 50 dəqiqə. Şükür Allah, şükür Allah. Biz indi bildik ki, həm də Kamilə xanımın böyrək problemi yoxdur. Belə hal ola bilər. Böyrək problemiylə insanlar, böyrək həkimi ilə insanlar saatlarla söhbət edir. Necə ilə? Yox, yəni qızlar əməli başlı. Elə mövzu olub ki, məsəl üçün, bax, göbələk mövzusu var idi. Bu yaxınlarda. Gəlin, gəlin, bu günlərdə. Aysel vuruldu o mövzuya, vuruldu. Amma mən haradasa 30-cu dəqiqədə artıq hiss elədim ki, nə qədər göbələk, bir də göbələk, bu hansı göbələk, yoruldum da göbələk. Mən bu qədər göbələyi yemmərəm. Mən bu qədər göbələyəm. Bəlkə çox da sevməliyim qıda məhsulu da ola bilər. Ən maraqlı qonaq indiyə qədər. Biz elə verilişin əvvəlində onların adlarını çəkdik, elə həmin adamların da adlarını çəkdik. Oradan kəsərlər, oradan montaj edin. Müşfiq müəllim bizim qonağımız, filosof Müşfiq Ötgün çox maraqlı olurdu. Yəni onun yanaşması, o hətta sabaha saxlanmayağında qonaq olub dəfələrlə. Yəni onun yanaşması və onun danışıq tərzi, təmkini, səbri mənim şəxsən çox xoşuma gəlir. O qədər gözəl misallar, nümunələr gətirərək danışır ki, heç kəsin ruhu incimir. Halbuki onun danışdığında, məsəl üçün, ola bilər ki, kişilərin tərəfindən danışır, bəzi yerlərdə qadınları daha üstün tutur. Amma onu o qədər gözəl deyir ki, heç kəsin qəlbinə, heç kəsin xətrinə dəymir. Mən onu əvvəldə dediklərimi əlavə edərim. Başa düşün, bəs bir söz deyim. Sizin diktabana qatqınız aydındır, gəldiyiz, çox sağ olun. Diktaban sizə nə qatdı? Ümumiyyətlə, diktaban həyatınıza nə qatdı? Biz deyəsən, rollarımızı dəyişmişik. Diktaban mənim həyatımı daha da əyləncəli elədi, daha da canlı elədi sözün hər iki mənasında. Həm canlı ki. Yeni insanlar mənim həyatıma qatdı, yeni münasibətlər qatdı. Baxmayaraq ki, insan müəyyən bir yaşdan sonra deyirlər ki, ondan sonra dost qazanmaq çətindir. Çünki insan bu vaxta qədər dost qazana-qazana gəlir. Amma mənə elə gəlir ki, bu fikri altı üst elədi. İstənilən yaşda dost qazanmaq mümkündür. Yetər ki, sənin ətrafında düzgün insanlar olsun. Buradan kimi dost qazandınız özünüzü? Mənim. Kama, sizin. Dost. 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 Yəni, bax, belə iddiadı. Nurlana, İlaşqa, əlbəttə. Doğrudan. Əlbəttə. Həqiqətən. Səmimi olaraq bizim səmimiyyətimizi qəbul edin. Çox sağ olun. Buyurun. Nurlana, siz. Mən. Avroviziya aparıcı. Söyləyin, söyləyin, nə? Nurlana, demək bir sir açım. Nurlan Avroviziyadadır. İsveçdə, Malmö'də. Yəqin o, köşkdəyiz orada. Balaca köşk kimi bir yer. Köşkdə oturub o şeyləyib yazmıq. Mən də baxıram. Nəsə, vallah, bilmirəm, amma mənə elə gəlir ki, səs
Bəlkə mən televizorumun ayarları doğru bəli, deyil. Məsələn, mənə səs pis gəlir. Vallahi hamıya zəng vururam. Bizim texniki direktor var, Salih, zəng vururam ki, Salih, sənə də səs pis gəlir. Deyir, axı, bizdə yox, səs normalidir. Deyir, amma bəs başqa adama zəng vururam, səs normalidir dedim. Üzr istəyirəm Nayibə xan. Normaldır. Hə. Deməli ya, 10 dəqiqə. Deməli siz, deməli siz. Deyirəm, amma səs hamıda pisdir. Yazıram ki, Nurlana səs sizdən zəif gəlir. Mikrofona yaxın oturun da zəhmət olmasa. Nurlana deyir ki, mənə qəti qadağan ediblər, mikrofona yaxın oturan mərəm. Mikrofona əl vuran mərəm. Deyirəm, heç olmasa mikrofonu biraz yaxın, biraz şən ol. Sonra deyirəm, nə yazım ki, nastroyensi düzəlsin. Yazmışam ki, uşaqlar bilmirəm, amma finala 100% sən keçəcəksən. Ona görə ən gözəl motivasiya da bu idi. Ona görə biraz əhval ruhiyyəli. Ondan sonra da... Əsas olan həqiqətən də bax, bu sağlam abhavadır, sağlam münasibətdir, gözəl ünsiyyətdir. Ona görə biz sizə, bütün bax, bu komandada çalışan hər bir kəsə təşəkkürümüzü bildiririk. Yavaş-yavaş bax, bu münasibəti. Tural, çox sağ olun ki, gəldiniz. Belə şən şəkildə yekunlaşdırırıq. Çox mən sağ olun. Mən sizə və sizin timsalınızda Diktaban layihəsinə, ötən 6 mövsümə görə və bu sizə şəxsən bu mövsümə görə ilahiyə də, heyətə də, bizi izləyənlərə də bu 6 mövsümə görə təşəkkürümü bildirirəm. Minnətdaram, maraqlı qonaqlarınız, maraqlı söhbətləriniz olur. Ümidvaram ki, sizin özünüzə də bu can sıxıcı deyil və tamaşaçı ilə təmasda siz istədiklərinizi deyirsiniz, tamaşaçı eşitmək istədiklərini eşidir və daha uğurlu, daha yaxşı efirlər göstərmək ümidi ilə, onlarda da görmək ümidi ilə bu mövsümlüyü ayrılırsınız. Çox sağ olun ki, bu mövsümdə sonuncu qonağımız olmağa razılaşdınız və belə şən oldu. Bu şərəfi mənə tanıtdığınız üçün, gördüyünüz üçün minnətdaram. Çox sağ olun. Operatorlara, montaj qrupuna, hamıya, Fəridə xanıma xüsusi təşəkkürlər. Təşəkkür edirik hər kəsə. Və bugünkü efirimizi rəqslə bitirmədiyiniz üçün xüsusi təşəkkürlər. Çox sağ olun. Bəli, bir daha qeyd edəyim ki, bugün Diktabanın 6-cı mövsümünün sonuncu buraxılışında qonağımız, biz televiziyadan danışdıq bugün, İctimai Televiziyanın direktor müavini Tural Sevidmalı idi. Çox sağ olun. Sağ olun. Yeni görüşmək ümidi ilə əziz tamaşaçılar. Yeni mövsümlə. Hələlik əziz tamaşaçılar. Sizdən müğayət olun.